Salam əsən vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, xoş gördük sizi, axşamınız xeyir olsun. Azərfirdim tərtək genəsizinin müzakirəsini davam etdirir. Biz martın 5-də başlamışdıq. 3 gündən sonra düz 1 ay olacaq. Yəni 30 gün. Hələ də hakimiyyətdən səs səmir yoxdur. Amma deyəsən yavaş-yavaş bəzi ziyalılar, bəzi deputatlar başa düşməyə başlayıblar ki, bu belə gedə bilməz. Bu böyük cinayətə, bu böyük xəyanətə qarşı mütləq dövlət tədbir görməlidir. Minlərlə Azərbaycan əskərinin təhqir olunmasına, onlarla adamın öldürülməsinə, yüzlər adamın şəhid edilməsinə və bəlkə də minlərlə ailənin mənən məhv edilməsinə, sındırılmasına görə 15-16 adamı yalandan saxta məhkəmə istintaq edərək, keçirərək 3 ilə 5 ilə həbs olunması, sonradan da vaxtından əvvəl azad edilərək yenidən işlərinə bərpa edilməsi ilə bu işi yola vermək mümkün olmayacaq. Şəxsən, mən bir Azərbaycan vətəndaşı kimi buna imkan verməməyə çalışacağam sizlərin köməyi ilə. Sizdən xahiş edirəm bu döyüşdə bizi, yəni tərtər genosidindən zülüm çəkən ailələri, ərsiz qalan gəlinləri, yetim qalan uşaqları, övladını itirən anaları tək qoymayın. Yoxsa o anaların göz yaşı sel olub, Azərbaycanı öz ağuşunda boğacaqdır. Buna heç kəsin şübhəsi olmasın. Tərtər genosidə keçməmişdən öncə, bugün verişimizin adından gördüyünüz kimi, kaset şantajı ilə bağlı çoxlu suallar daxil olub mənə və xüsusilə də mən hamınızdan üzr istəyirəm. Dünən efirdə bəzi məsələlərə mən özüm də emosiyalarımı saxlaya bilmədim, biraz səsimi uzatdım, hamınızdan dönədən üzr istəyirəm. Mən də insanlar, mənim risklərim, duyğularım var, dözmək olmur bəzi şeylərə. Baş verən cinayət bir yana insanların savadsızlığı və cahilliyi, bilirsiniz ki, cahillik hər bir millətin ən ağır xəstəliyidir. Məni çox narahat edir. Mən millətimi savadlı görmək istəyirəm, fəal görmək istəyirəm, mübarəz görmək istəyirəm, qürurlu görmək istəyirəm, şərəfli, ləyaqətli görmək istəyirəm. Amma bəzən olur, indi insan hamımızın səhvi var, mənim də səhvlərim var. Dünən efirdən sonra mənə birdən-birə bir neçə adam yazdı ki, əgər sənin qızın haqqında belə bir kaset yayılsaydı, sən nə eləyərdin, mövqeyini de biz bilək. Və bəziləri də kobud ifadələri işlədiblər, mən onları başa düşürəm, qətiyyən qınamıram, onları gözəl anlayıram. Mən necə hərəkət edərdim? Əzizən vətənlər, bir şey biləsiniz ki, o gün mən dedim, siyasətdə, xüsusilə siyasətdə bir-birini ailəsindən vurmaq, bir-birini onun şəxsi əxlaqı ilə vurmaq tədbiq olunan bir metoddur və qəbul olunan metoddur. Kim nə deyir desin, ay əxlaqsızlıqsa bu, nədir, nədir, təbii yalnızı. Biz məsələn, Azərbaycandan deyilir, nakilikdir bu. Amma başa düşməlisən ki, bəzən siyasətdə milli maraqlar naminə, milli məqsədlərə çatmaq üçün, dövlətini qorumaq üçün özünü bəzən nakilə apara bilərsən. Onu başa düşün. Təbii ki, bizim millət belə şeylə qəbul eləmir. Çünki biz siyasi millət deyilik. Ola biləsən, nakil kimi görsənəsən, müəyyən zamanda xalq üçün, kimlər üçünsə. Amma nəticəni görəndə, Amma görəcək ki, sən nə qədər kişi adamıymışsan. Yetər ki, niyyətin düz olsun. Ona görə də qısaca deyim ki, nə mən, nə sizlər, nə də bir başqası belə hadisələrdən soğurtalanmayıb. Niyə? Çünki şeytan Allah söz verib ki, ahirətə qədər Allahın yaratdığı insanı yoldan çıxartmağa çalışacaq. Yoldan çıxartmaq sadəcə Əxlaqsız hərəkət demək deyil, yəni yataq demək deyil. Aydındır mı? Uğurluq da, qeybət eləmək də, ona-buna şər demək, yalan danışmaq da, yolda çıxmaq, şeytana uymaqdır, fərq eləməz. Məsələn, səhv eləmirsə 49-cu surədir, 12-ci ayə deyir ki, xusurət surəsidir. Deyir, qeybət etməyinə insanlar, siz ölmüş ətinizin, qardaşınızın ətini çeynəyərsinizmi?
qeybət böyük bir günahdır. Dörd, ən böyük günahdan biri qeybətdir. Niyə? Çünki fitnə sadır yer üzündə, fitnə. Fitnədən dəhşətli bir şey yoxdur. Necə ki, Tərtərdə fitnə salaraq Azərbaycan əskərini bir-birinə qırdırıblar. Hətta biz belə hesab edirik ki, qırdıran bir-birinə Azərbaycan əskərləri, zabitləridir. Mən bilmirəm. Mən bugün səhər-səhər məlumat almışam ki, Tərtərdə birinci 10 gün işgəncə verənlərin arasında daha çox erməni və rus dilində danışırmışlar. Bunu da aydınlaşdıracaq, amma qayıdaq qazet məsələsində. Heç kəs bu məsələdən sortalanmayıb. Şeytan yoldan çıxara bilər. Sabah mənim özümü, qızımı, qadınımı, nə bilim, qardaşımı, dədəmi, anamı, səni, qızını, arvadını fərq eləməz. Heç kəs bu şeydən sortalanmayıb. Amma belə bir situasiyada namuslu adamın, əxlaqlı adamın və siyasətçi mövqə necə olmalıdır? Məndən soruşursunuz ki, sən neyin edərdin? Mən çıxıb efirə ilk növbədə əxlaqsız bir övlad böyüklüyümə görə və yaxud da övladıma lazım olan tərbiyəni verə bilmədiyimə görə sizdən üzr istəyərdim. Övladımın hərəkətini qınayardım. Başqa gənclərə örnək olsun deyə hamıya məsləhət görərdim ki, bu həyat tərzi, iki qadının bir kişinin bir yataqda olması əxlaqsız hərəkətdir, belə eləməyin. Bir qədər də özümü haqq qazandırmaq üçün bəlkə də uşağımın psixik xəstə olduğunu deyərdim, amma heç vaxt deməzdim ki, mənim uşağım güya psixotrop maddə qəbul eləyib, ona görə gündə bir kişi ilə görüşür. Heç vaxt deməzdim ki, uşağım haqq qazandırmaq üçün, özümü haqq qazandırmaq üçün ki, bahalım maşınlardan istifadə olunur mənim qızımı yoldan çıxartmaqdır. Mənim qızımı əxlaqsızlığa cəlb eləmək üçün bahalı restoranlardan istifadə olunub deməzdim qətiyyən. Bunun məsələyə daxili yoxdur. Əxlaqlı adam nə bahalı maşın, nə bahalı restoranlarla yoldan çıxmır, çıxmamalıdır. Və nəhayət etiraf edərdim ki, mən üzr istəyirəm, bağışlayın, mən müsəlman kimi yaşamadım, mən dinimdən xəbərsiz oldum, bu yaşda yenə qanmadım ki, həyat necə yaşamaq olar, tövbə eləyirəm sizin gözünüzün qarşında, bundan sonra müsəlman kimi əxlaqlı yaşamağa çalışacağam. Məni bağışlayın, bir ata kimi düzgün övlad böyütmədiyimə görə. Mən belə yanaşardım. Amma heç bir vaxt qızımın əxlaqsız hərəkətinə əsəmətlənlər müdafiə eləməzdim. Amma buradan siyasətçilərə, hamınıza belə bir situasiya qarşısında, yəni şantaj olunmaq ehtimalı qarşısında necə davranmalısınız, onu demək istəyirəm. Sizə bir sual vermək istəyirəm, xahiş edirəm, hamı səmimi olaraq cavab yazsın. Mən bu günləri İlham Əliyev rejiminə qarşı mübarizə aparıram. Və məqsədimi də açıq elan eləmişəm ki, mənim məqsədim Azərbaycan indiki hakimiyyətini dəyişdirmək, xalqın iradəsinə söykənən normal bir hakimiyyət formalaşdırmaqdır. Yəni, bu hakimiyyəti mən sizin xalqın köməkliyindən yıxmalıyam, dəyişdirməliyəm qanunlar çərçivəsində. Qanun nə deyir? Əgər xalq görürsə ki, onun hakimiyyəti mənimsənilir, onun üstən haqqı var, hüququ var. Kütləvi olaraq xalq axı bayağı hakimiyyəti dəyişdirməlidir. İndi təsəvvür edin ki, siz mənə dəstək verirsiniz, biz real təhlükə yaradırıq İlham Əliyev üçün. İlham Əliyev məni saxlamağa çalışır, məni bu mübarizədən çəkindirməyə çalışır, sizi məndən ayırmağa çalışır, məni sizin gözünüzdən salmağa çalışır və mənim haqqımda İlham Əliyevin əlində məni şantaj eləyə biləcək, məni saxlaya biləcək, durdura biləcək bir ciddi şantaj materialı var. Vacib deyil o mənim ya ailə üzvlərimin yataq səhnəsi olsun. Yox, hər şey ola bilər. Oğurluq eləyəndə məni çəkərlər. Bir çoxlarına, məsələn, pul verirlər, aylıq müxabət partiyalarına pul paylayırlar 20 ildir, 30 ildir. Pul verəndə çəkərlər, buraya Qurban Məmmədov bizdən pul alır. Ay, millə, gömüzə mi müxalifətçi deyil? Və yaxud da kiminsə uşağın qoyublar alırsa vəzifiyə, onun hesabına oradan paket yardım göndərirlər dədəsinə, partiyasına. Hamısı çəkilir, bunu başa düşün. Hamısı videolardadır bunların. Bunlar hamısı şantaj materiallardır. Sual belədir. Sizcə belə bir material varsa İlham Əliyevin əlində, sizcə məni saxlamaq üçün nə etməlidir? Ən yaxşı variant nədir? Özünüzü qoyun İlham Əliyevin yerinə, dövlətin, hakimiyyətin yerinə fikirləşin ki, rəqibinizi durdurmaq üçün əlinizdə çox ciddi bir sübut növü var. Onu necə istifadə edərsiniz?
Xahiş edirəm, hamı fikir yazsın bura. Mən qonaqlarımızdan üzr istəyirəm. Bizim bugün tərtər cənazədə müzakirə etmək üçün qonaqlarımız var. Efirdə onlar məni gözləyirlər. Ona görə də xahiş edirəm, təcili hamı fikir yazsın ki, mən bilim ki, məni durdurmaq üçün əlinizdə olan kompromatı, şantaj materialını necə istifadə edərsiniz? Xahiş edirəm. Yazın, mən bilim. Deyirsən, yazan yoxdur. Ya mənim səsim gəlmir, sizə başa düşmədim. Səs normaldır mı dostlar? 2500-ə qədər artıq YouTube-da bizi izləyən var. Yazı yazanlar da burada xeyli var. Fikirləşin, deyirsən, fikirləşirsiniz. Kompromata ilə istifadə etmək olar, efirlərə vermək olar. Bir növü efirlərə verməkdir, onu yaymaqdır. Məsələn, siz daha necə məni durdura bilərsiniz, necə istifadə edə bilərsiniz. Mətbuata verirəm, Qarabağ yazır. Azərbaycan Film Qarabağ yazır, mətbuata verirəm. Hüseyin Qüsur yazır, Çeriz Simi. Yenə də mətbuata yayaram. Nəsə, vaxtınızı almayayım. Gəlin belə eləyək. Mən sizə öyrədim ki, sabah belə bir situasiya olsa, sizin əlinizdə belə materiyal olsa, onu daha səmərli istifadə edin. Və necəki eləyirlər təcrübədə. Heç bir ağıllı adam əlindəki düşməni haqqında olan materialı, misal üçün, kəşfiyyatda. Deyək ki, Amerikanın bir agenti var Azərbaycanda, sən onu ifşa eləmək üçün gözə bir materialın var. Məsələn, ruslar daha çox balerinalardan, rus qızlarını istifadə edərək, öz rəqiblərini, agentləri ələ alırlar Rusiyada. Neçə illərdir bu təcrübə gedir. Elə ermənilər də öz qadınlarından daha çox istifadə edirlər. Təbii ki, Azərbaycanda belə bir şey yoxdur qadından istifadə edib Azərbaycan qadınından. Amma rus və erməni qadınlarına istifadə edəməni eləmək olur. Təsəvvə edin ki, Moskva bir Amerikan agentini bir rus qızı ilə yatağını çəkib onu şantaj edir. Sizcə onu efirə versə yaxşıdır, dərhal yaysa, yoxsa onu qabağına qoyub özünə göstərib bundan sonra bizə iş deyəsən deməyə yaxşıdır. Sizcə hansı yaxşıdır? Quramın cəzəvi yazı ki, şeytan əməli deyilmi? Mənim qızım, sualıma cavab verin, vaxtımızı itirməyək, xarş edirəm. Tahir Əsgər yazı birinci özünə göndərər. Halal olsun Tahir Əsgər. Tovik İskəndarov efirə verməklə əlindəki silahdan çox səmərəsiz istifadə elədin sən. Masaya dəvət edir danışmaq. Rəşad Məmmədov, görürsünüz, çağırıram, masaya dəvət edirəm, dənə cəbər, otur burada. Bax, sən belə bir kompromatı var, get indi bu işləri gör. Başa düşdünüz, halal olsun. İbrahim Azər yazır ki, əvvəzə göstərmək, bəli. Əsən vətənlər, Şamir də yazır ki, tamamilə doğru. Ən gözəl variant odur ki, çağırırsan məni, deyirsən, qurban Məhmədli, sən deyirsən, axı həddini aşmırsan orada, oturmursan Londonda qırıldıysan. Bax, sənə mən o günləri 300 min dolar pul vermişəm, bu da video çəkmişəm. İndi dilin sakitlənə saxla, get. Müxalifətdə filan kəsə qarşı yalandan danış, ona böhtən at. Denən ki, o şəriət dövləti qurmaq istəyir. Nə düşdünüz? Bax, budur. Adam elə işlədirlər. Ona görə də birinci sual belə çıxır. Əgər sənə belə bir kaset verirlərsə ki, bax, səni şantaj eləmişik, səni biabır eləyəcək, sən nə eləməlisin? Sual budur. Belə məqamda siyasətçi və ya işlənlərdə nə elə bilər? Əsən vətənlər, dəyərli dostlar, burada mən xüsusilə müraciət edirəm Azərbaycan qadınlarına, mənim bacılarıma, qızlarıma, nəvələrimə, analarıma. Diqqətən qulaq asın. Son vaxtlar Azərbaycan qadınlarının, söhbət Azərbaycan qadına getmir, ha? Dünyanın hər yerində belə binamızadlı kədərlər var. Azərbaycanda bir çox qadınların şantaj olunaraq pis yollara cəlb edilməsi, onlardan aylıq pul alınması, ərlərinin yatağına, iş otaqlarına gizli kamerla yerləşdirilməsi baxımdan istifadə edirlər. Qadını çəkib şantaj edib ondan pul alırlar. Sonra deyirlər ki, pulu qaytarmayacaq, çünki sənin məndə filan şəkilin var və ya da filan videon var. Belə halda bir şey biləsiniz, dərhal ağına bozuna baxmadan polisə, rəsmi dövlət orqanlara müraciət eləməli. Əgər yaşadığım dövlətdə qanun varsa, yoxdursa qanun, çıxıb efirlərə bu barədə xalqa məlumat verməli. Niyə?
Çünkü gec veya tez bilin vaci olun. Həmin o kompromat gec veya tez, ama bu defa daha vacib bir məqamda senin boynunda balta kimi duracaq. Min dəfə ölməkdəndirsə, çıxırsan efirə. Misal üçün, yəni mən zahidə o vaxt gəldim mənim yanıma ki, demişəm mənim sizə, bəs mənim başıma belə bir şey gəlib, iki dənə əxlası qadından bizi çəkiblər saunada. Neyim? Mən ona məsləhət vermişəm ki, get sabah mətbuat konferansı keçirdi. Amma ilk öncə həyat yoldaşdan özür istədi, deyirəm, babaşıma belə bir şey gəlibdi. Özüm biləsən necə təqdim edersən. Əsas ailə məsələsini bərkidin, çünki istənilən kişinlərsən vətənlər ən güclü və ən zəif tərəfi onun ailəsidir. Əgər güclü bir kişinin arxasında güclü bir ailə, güclü bir qadın varsa, o irəliləyəcəkdir. Nə yazıqlar ki, bir çox kişiləri, qadınları, qızları vasitəsilə bu dünyada məhv ediblər. Həyat belədir. Ona görə də mən o vaxt məsləhət gördüm, get qənimət, mətbuat konferansı. O elədi, sağ olsun, mən dediyim elədi. Və o silahı düşmənin əlindən aldı. İndi bilmirəm, o silahı tam alıbmışdı. Yarımçıq nəsə göstərilməyib deyə bilmərəm. Amma sizə mənim məsləhətim odur. Belə olan halda dərhal çıxırsan efirə, mən buradan Sevin Sadıqlıya, Əfqan Sadıqlının, Sadıqovun həyat yoldaşına buradan salam göndərirəm, qızım. Allah onu xoşbaxt eləsin və onun İki gün bundan öncə mənə atmışlar onun bir yerdə çıxışını. Bir qadın kimi mövqeyini yüksək dəyərləndirirəm. Çıxdı efirə, dedi məni Dövlət Təhlükəsizlik Komitəsinin rəhbəri çağırıb mənə xox gəlirlər. Sənin nə bilim, səhnələrin var. Dedim mən özümü arxayınam, mən əxlaqlı, namuslu qadınam, ərimlə nə eləmişim, özüm bilərəm, ər mənim, həyat mənim. Mən başqa bir kişiyle yaşamamışam. Hə, sən mənə hamamda, çiməndə lüt çəkmirsənsə, ver efirə, ver. Qadın çünki bilir ki, bu adımı kim atırasın, özü bir yavrular. Və həmin gün Azərbaycan xalqı axaraya gəl, saxla, bir namus alacaq. Sən kimsən namuslu bir qadının yatağını, bədəni çəkib yarışdır ora. Azərbaycan xalqı bunu qəbul eləməz. Burada mən müradiyyət edirəm xalqa. Xalq, qalx ayağa, qalxmasansa, sən alçaq, namussuz millətsən. İmkan vermərəm bir gündə rahat oturasın evinizdə. Niyə? Çünki bu artıq bütün səddən aşılmasıdır. Sən bir qadının şəxsi həyatına müdaxilə edə bilməzsən. O başqa məsələ ki, bir qadın özü əxlaqsəyə keçirir. Əxlaqsız qadının, əzizən vətənlər, şəxsi həyatı və şəxsiyyət olmur. Buna mı bilsin? Ona görə diqqətən fikir verin bugünə qədər Azərbaycan hakimiyyəti, Azərbaycan müxalifətində yalnız əxlaqsızlıq eləyənləri çəkib yayır. Bir dənə istisna var Xədzi xanım. Subay qızdır, ailə qurmaq istəyir. İndi bəlkə də o binamız gədə kimi sallatmışdı, o alladıb, o inanıb. Heç kəs Xədzi xanımı qınə bilməz ki, sən niyə ərə getmək istəyibsən? Söhbət burada ərli qadının və yaxud da bir qadın bir neçə kişi ilə görüşməsindən gedir. Belə şey heç bir cəmiyyət müdafiə edə bilməz. Müdafiə etməməliyik. Əks təqdirdə qaflarımıza əxlaqsızlıq dolacaq. Buna heç kəsin şübhəsi olmasın. Ona görə də, elə ki gördün kaset çıxdı qabağına, sənin şantaj edən bir material var. Mütləq bunu ifşa eləmək lazımdır. Ki düşmənin əlindən onu almaq. Tarixdə bir çox belə hadisələr olub. Fransanın Moskvadakı deməli səfirliyin hərbi ataşəsinin rəisi bu haqda kitab var. Özüm oxumuşam. Kitab belə başlayır rus dilindədir ki, bəs o Padmaskovinin meşələrin birində dayanıb tapançanı gizgahına dirəmişdi və öz-özünə dedi: Fransa yoxsa mənim şəxsi həyatım. Mən Fransanı seçirəm deyib çaxmağı çəkdi. İkinci hadisə Charles de Gaulle'un yaxın tələbə yoldaşı ilə bağlıdır, əzizim vətənlər. Yazır xatirələrində ki, de Gaulle bir gün məni çağırdı Moskvadan geriyə, səfir idi. Girdim deyiş otağına salam verdim, salamım almadı, salam təkrarladım, gördüm, yenə salam almadı, başını aşağı altınıza yazır. Mən başa düşdüm ki, nəsə problem var, birazdan başını qaldırdı. Dedi, dostum, mən də qadınları çox sevirəm, lakin diplomatiya ilə, dövlət təhlükəsizliyi ilə belə hiss duyğular bir araya sığa bilməz. Rədd ol buradan alçaq və məni qovdu. Belə şeylər həyatda çox olur. Clinton
Deniz Baykal. Koydular ortalığa. Clinton evvel boynunu almadı. Sonra çıxdı kongresdə üz istədi yalan danışdığına görə. Amerika cəmiyyəti onu bağışladı. Dedim mən səhv eləmişəm. Üzr istəyirəm bağışlayın. Həyat yoldaş da onu bağışladı. Və bizim dinimizə görə tövbə qapısı həmişə açıqdır. Buradan da hamıza deyirəm. Biz əxlaqsız bir rejimlə üz-üzəyik. Hər bir adama qarşı bunlar belə bir kompromat qoya bilərlər. Hətta saxta video çəkə də bilərlər. Narahat olmayın. Belə bir şey olan kimi bugünə qədər Azərbaycan müxalifətinin 99%-nin olduğu kimi Azərbaycan iş adamlarının 100% olduğu kimi Azərbaycan məmurların vəzifəli şəxslər, hakim, prokuror, vəkil, nə bilim, nazir, mazir ola 100% kimi heç vaxt boyun əymeyin şantaja. Rədd edin, çıxın xalqa deyin. Üzr istəyin xalqdan, ailədən. Tövbə edin, doğruya da gəlin, imana gəlin. Səhv eləmək olar, hamı səhv eləyə bilər. Yetər ki, düşmənin şantajına boyun əyib ona işləmə, xəyanət eləmə, xalqına dövlətə xəyanət eləmə. Bizim ailələrimiz, bizim şəxsi həyatımız, bizim övladlarımızın, anamızın, bacımızın, övladımızın həyatı bu dövlətdən, bu vətəndən, bu millətdən üstün ola bilməz. Mənim sizə tövsiyəm budur. Və bu mənim bu barədə sonuncu söhbətim sizlə. Mən bilirəm ki, bundan sonra belə kasetlər çox yayılacaq. Hakimiyyətin əlində bir və 10 kaset var. Kimin problemi var? Kimi əvvəldən deyiblə nisə dişləyir? Tez gedin, tədbirinizi görün. Çıxın, üzr istəyin. Cəmaat, qanmamışam, səhv eləmişəm, tövbə. Xalq bağışlayar. Və rədd olun, Azərbaycan siyasətindən kənara çəkilin. Təmizləyin. Bu millət yazıqdır. 28 ildir doladınız, ələ saldınız. 28 ildir bu xalqı öz əxlaqsız həyatınızla şantaj olunaraq xalqı allatdınız. Yalana son, talana son, yalan ora, ikra daşı, gəl bu müxalifət belə olmayacaq. Ona görə də özdə yazığınız gəlsin, özü cəhənnəm olun. Heç olmasa bu xalqı yazığınız gəlsin. Çəkin kənara. İcazə verin, mən dəvət edeyim qonaqları və biz başlayaq. Həsən vətənlər deyirdi, dostlar, bugün qonaqlarımız Validə xanımdır, Xavər xanımdır, Ruslan bəydir və Nasir Əliyevdir. Eləcə də Təmkin bəy də buradadır. Nizami Quliyev də, Rüsləm Təmkin atası Nizami Quliyev buradadır və bizim kəşfiyyatçı qardaşımız Elnur Fərzəliyev. Bizim dünən söhbətimiz harada qalmışdı? Rəvanə xanım efirə çıxdı, etiraf elədi ki, o günləri mənim sualıma düzgün cavab verməyibdir. Onu alladıblar, onu 600 min manat ödəmək əvəzinə, cəmisi 25 min manat, yəni 12-13 min dollar ödəyərək, ondan şəhət etməyəcəyi barədə nəsə ərzə alıblar, nəsə qol çəkdiriblər, ya qaynasasında da nəsə qol çəkdiriblər. Bugün bu barədə Xavər xanım danışacaq. Xavər xanım, buyurun, sizi kim deməli dəvət eləmişdi, sizlə nə danışmışdılar, sizlə nə qədər pul vermişdilər və əslində sizin, belə başlayaq, həyat yoldaşınız neçə yaşında vəfat elədi? Daha doğrusu vəhşi zəsini öldürdülər, vəfat eləmədi o. Onu vəhşi zəsini öldürdülər, 34 yaşında. Bu günləri Ramiz Mehdiyev adlı bir adam var Azərbaycanda, 84 yaşı var. Sizin həyat yoldaşınız əgər onun qədər yaşasaydı, bundan sonra 50 ilə yaşayardı. Siz hesablamışsınız mı, 50 ildə sizin həyat yoldaşınız nə qədər pul qazanmış olacaqdı, maaş nə qədər alacaqdı? 475 min. Nə qədər? 475.200 mənim qızım hesablarda 50 il yaşasa ona alar. Ayda nə qədər maaş alırdı həyat yoldaşınız? Belə kira pulundan 1100 manat. 1100 manat. Qızım, bir ildə 1100 manat eləyir. Deməli, nə qədər eləyir ay yoldaşlar? Deməli, 11 min 10 ay, o da 2200. 11 min, o da 2200. 13.300, elə mi? Bir ildə 13.300 həyat yoldaşınız pul qazanır. 50 ilə qızım, 50 ilə 750 min manatdan artıq. Siz nə hesablamışsınız anlamadım. Nə 400? 750 min sizin həyat yoldaşınız pul qazanacaqdı. Siz nə hesablamışsınız? Siz 700 alladı pulu da mənim balam. Adi vurma cədvəlini deyəsən bilmirsiniz siz. Mənim qızım kira pulusuz hesabladı, 1000 manatla hesabladı. Olsun, nə qədər dediniz? 475 min? Sizə nə qədər vermişdilər? Buyurun, söz sizdə. Və kim vermişdi, kimin adından? Hamınızın axşamınız xeyir, hamınızı salamlayıram.
Qurban müəllim, mən Rəvanənin sözünə qüvvət, Rəvanə deyir ki, dünən orada danışdı, mən qulaq astım, yanıma vaxt çatmadı. Deyir, bizi aldatdılar, bizə belə dedilər. Rəvanə nə cürə deyiblər bilmirəm, mən öz payıma deyirəm, ümumiyyə deyilən sözü deyirəm. Babay Səmədli məni çağırdı, mənim qardaşım 14 ildə hərbidə işləyir, Maxıdır. Mən getmirdim danışığa. Mənim qardaşımı göndərdi, mənim dalımca. Qardaşımı da, yəni o ölür, çox adam deyər, Babay Səmədli ölüb, onun əleyhinə danışır, olmayan danışır. Xeyr, o haqq dünyadadır, biz nahaq dünyadayıq. Yəni nə var odur. Babay Səmədli mənim qardaşıma dedi ki, özün də hərbiçisən, get bacını başa sal. Bacını gətir, bilmirəm o məhkəmənin yanında neçənci, yəqin ki uşaqlar bilər neçənci tab oldu, neçənci haradı bilmirəm. Yəni orada ças var, məni ora çağırdı. Qardaşım Mazəyev vurdu dedi ki, Babay Səmədli mənə belə bir söz deyir, gəl səndən görüşmək istəyir. Mən qardaşıma dedim ki, da üzr istəyirəm hamınızdan, sən gedib yoldaşının böyründə yatanda mən tək yatıram, bizi ayağımızın altında, sən mənim işimə qarışma. Qardaşım mənə dedi ki, getdi Babay Səmədliyə dedi ki, bəs mənim bacım mənə belə bir söz dedi, bugün onun uşaqları yetim qalıb. Mən o Babay Səmədli, mənə o işi qatmayın. Babay Səmədli mənim qardaşıma hədələyib demişdi ki, el eləmək ki, sən işdən volt olub gedib oturasan evdə, get bacını başa sal. Mənim də nəsə papamza yığışdı, dedi ki, get danış da, o da hərbidədir, sən yoldaşını belə elədilər, qorxurdu da bir sözlə. Nəsə getdim SAS-da, orada Babay Səmədli, mən, bir də qardaşım oturdu. Ma dedi ki, dedi mən bura niyə çağırmısan? Dedi ki, bəs gəl razılığa gəl. Yəni bu hamıya olubdur. Onda da, yəni Rəvanə də eşidir yəqin ki, onda Rəvanə pulu almışdı. Yəni bir-birimizi düz başa eşidək, sonra Rəvanə ma sual olsa deyək. Xəbər xanım, bir dəqiqə. Xəbər xanım. Burada siz Rəvana ilə üzləşməyə gəlməmisiniz. Siz Rəvana unudun. Mən sizə deyirəm ki, siz nə qədər pul aldınız, nə dedilər, sizi necə aldatdılar, kimin adından sizə pul verdilər, niyə pul verdilər, hansı şərtlə verdilər, ondan danışın. Rəvana qoyun qırağı. Qurban müəllim, mən üzləşmirəm. Yəni mənim başıma gələn Rəvanənin də başına gəlib. Əlbəttə ki, mən burada üzləşəsi deyiləm. O da mənim gündədir, mən də onun gündəyəm. Yəni sözümün yəni nəticəsini demək istəyirəm ki, Balda xala bu ölənlərin hamısı bizə gəlmişdilər məhkəmədən gələndə. Mən bir dənə Rəvanəni niyə qınıyıram? Belə qınamıram. Yəni hamımız yetim sağlayırıq, hamımız başsız qalmışıq. Bizim sözümüz bir olsaydı bizi heç kəs aldada bilməzdi. Bunu demək istəyirəm. Yəni birinci bu təhlif Rəvani olmuşdu. Gərək Rəvanə bizim hamımızı yıxıb deyirdi ki, belə bir şey var. Gəlin bu məqsəd, yəni bunu bu cəhətdən qınıyıram. Mən üzləşmirəm. Hamımız bir vəziyyətdəyik. Nəsə Babay Səmədli məni çağırdı. Dedi ki, gəl razılaş. Mən dedim başa düşə bilmədim. Nəyinə razılaşım? Yoldaşımın qatillərinə deyim gedin. Yaxşı elədiniz, bizimkini öldürdünüz. Gedin Fuad Ağayev, o birisi çıxsın. Dedi Xavər xanım, o biri ölənlərin ailələri də götürüb. Dedim, kim götürüb? Heç kəs axı üzdə hamı deyir narazıyıq. Bizim də hamımızın sözümüz biridir. Yəni Valdə Xalazad hamı eşidir bizə. Məhkəmə gedə-gedə təzminat yazdırdılar. İlqar Quliyev dedi kimin təzminat nəyə var? Gedin yazın gətirin. Biri bizə 50 yazdı, biri bizə 100 yazdı. Gör biz elə bildik ki, açıq deyək də. Bəlkə də siz bizi qınayırsınız. Bəlkə də bax bu baxanlar bizi qınayır ki, ölənlərin ailələri pula görə tez bu işi bizi heç kəs aldatmayıb Qurban müəllim. Belə deyək də. Şəxsən mən ağıllı başlı insanam. Məni aldada bilməzdim. Buna görə allandım ki, iki qızdan ortada qaldım. Yəni o birilər bilməsə də kənardılar. Vardə xala tərtərdi mənim vəziyyətimi əvvəl bir gündən bilibdir. Mən 10 minə, 15 minə gedərdim. Bugünkü Azərbaycanın yaxşı oğlanları ortaya çıxıb bizə çörək pulu versəydi, mən 15 minə götürməzdim. Yəni bəlkə də hamı bizi qınayır ki, pula satdılar bizim ailələrimiz. Heç kəs qızım, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Heç kəs qınamır, özünüzə yaranını xoxan düzəltməyin. Namuslu bir adam sizi qınayabilməz. Hamı başa düşür ki, mən hüquqşünasam qızım. İlham Aslanoğlu hüquqşünası, biz gözəl biliriz ki, Azərbaycanda nə baş verir. Və istintaqda məhkəmədə adamları qəsdlə hansı vəziyyətə salıb, 700 min əvəzinə 10 min verirlər, 15 min, 20 min verirlər. Biz bunu hələ bilirik.
Və biz bilirik ki, əri ölən, iki uşaq yetim qalan, evi yox, eşi yox qadınlar nə təklif versən onu qəbul etməyə məhkumdur. Siz heç kəs qınamır. Siz olan şeydən danışın, buyurun. Nəyə görə qınamaq deyirəm? Yəni, çox şeylər eşlik dedilər. O cürə işgəncə ilə ölən oğlanlara 15 bin, 10 bin pul aldılar. Yəni, o cəhətdən deyirəm ki, bizi qınadılar. Yəni, başa düşürəm, heç kim bizi qınamır. Mənim yoldaşım, keçən dəfə də mən etiraf elədim ki, mənim yoldaşımın evi də getdi, canı da getdi. Sələmə girib, hərbiyə girmişdi. Mənim yoldaşım rəhmətə gedəndə 30 min borç, 7 kredit qaldı mənim boynumda. Mən az qalırdım, öldüm Vaqe Səmədliyə yalvaram ki, nə olar, məni təmin elə, mən özümü öldürməkdən başqa çarəm yox idi. Başa düşmədim, başa düşmədim. Oradan da o tərəfə getsin, qoy belə deyim. Eşidirsə, hikmət ondan da o tərəfə getsin, Vaqe yolu getsin. Biz gəlinlərinə yola bağdar eləcəyik, biz 100 minli yox edək, bizim ailələrimizin uşağının başına bir sığalı heç milyarda dəyişməli. Biz onu başa düşürük. Mənim balalarım hərbi parlar görəndə qaçır, gizlənir. Yəni, heç kəs, mən o pulu alanda bir həftə özümə gələ bilmədim ki, səhabət kimi ölən oğlan işgəncəni gör, mən nəyə satdım, nəyə satdım, neçə manata? Nətər demək, üzümə yaxında, sizdən deyirsiniz ki, inəyin qiyməti 3 mindir. Heç bizim yoldaşımız 3 min yox, belə İraq indisinə bir köy qiymətinə satıb Vaqe Səmədimizdə. Biz evsiz, çöllərdə qalıb, məcbur bankılara görə biz o pulu aldıq ki, bankı bağlayaq. Getdi, boşlu gəlir qapıya, boşlu gəlir. Mənim şəxsən imkanım olsaydı, mən heç belə milyarda da dəyişməzdim. Bu gün qana qan durardım, yenə durduğum kimi. Bax, o gün Günay Mirzəliyev danışdı, dedi, üzüm əyəxinizdən hamınızdan üzr istəyirəm. Dedi, Fad ağa evi salarlar bir otağa, Turqan da verənlər mə. İndi bu döylən qardaşlar danışıb, deyir, belə oturdular, belə elədilər. Gör, indi bizimki puturka bilmirəm, nə vəziyyətdə ölübsə, 10 milyarda dəyişəsi bir şey deyil, qurban məlum. Vaqe Səmədli məni çağırdı otağa, orada mənə dedi ki, sən bu pula yəyib durursan, durmursan. Mən ağladım, dedim, Vaqe məlum, mənim yoldaşımı 10 minə, qurban məlum, mən yanıq dökülürəm, onu oradan da o tərəfə getsin, gəlsinlər mənim tutunlar. Mən şəhərə çıxamıram. Bəlkə də valide xala da eşidir, tətərə elə gəlib getdir, işdə zadda olur, başı qarşıq olur. Hamıma deyir ki, sən cavan gəlinsən, səni öldürəcəklər, deyilə danışma, Babəkin adamı, hikmətin adamı. Mən tərtərdə gəst oluram, gəlsin məni öldürsün, nəyimi öldürəcək? İki yetimlə qalmışam püsqaqlarda, onu öldürəcək. Kim deyir siz? O sözlə kim deyək ki, siz danışma öldürəcəkdir? Hamı, bak, kim YouTube-da görür, kim, nə bilim, belə də telefonda zadda kim bizi izləyir, baxırsa, deyirlər, o, səni öldürəcəklər, sən nəyə çəkə Babəkin, hikmətin, kim dəlihinə danışdın? Öldürsün, onsuz da mən ölü kimi bir şey, mən nəyimi öldürəcəklər? Həsə qurban məlum, mən çağırdı otağa Babək Səhmətli. Mən orada ağladım, dedim, mən kirəni belə bilmirəm, pis vəziyyətdəyim, mən 10 minə nə ev alıb? Valide xalacı gəlib mən almaq istədiyim evi gördü. Hələ valide xalı yalan deyirəm, dedim valide xala, rəvaniyə, dedim bu evi almışam, almış kimiyə. Niyə dedim? Babək mənə dedi ki, get bir ev maraqlan, görək ev neçiyədir, biz o evi sağa alaq. Mən gəldim maraqlandım, yəni mənə Allah tutmadı, yenə deyirəm, məni özüm o yola Babəkin balası mənim balımdan betər püskün çəksin. Mən məcbur qaldım, mən Allahım, ağlım kəsir, şuurum kəsir. Gəldim, evi maraqlandım, oraya bura getdim, dedim ki, bir də mən çıxardı, getdim, dedim, Babək məlum, tərtərdə ən belə deyək, cır-cındır ev 30-35 mindir. Otdu kresloda, ağladım, dedim, mən ona ev alıb, borcumu verim, bankımı bağlayayım, mən hansı neyim? Otdu kresloda, üzüm əyəxına da, bax, belə fırlandı kresloda. Çayda qabağında mürəbbəli çay belə içdi belədi. Havir xanım, tərtərdə hansı kişi 500 manat pul alır? Səxabət ölübsə də balaları 500 manat hökmət bu kəsə şey yiyəcək. And olsun Allaha, orada mərkəmənin içisi elçim var idi. Mən ona özümü zulovlayamadım, dedim, sən 2000 pul alırsan. Sən öl, sənin ailən məni kimi qalsın. Yəqin ki, sənin yoldaşına kəsilən pul mənkindən çox olar də. Sən bax, ailə görüm, bu
uşağını yaxşı saxlayırmam? Səxavəti döydülər, öldürdülər, ələ üstündə gəldi. Amma su qovşanda olan uşaqlar deyir ki, qolunu çatsın, oradan buradan yığıblar, miniyə düşəndə. Allah 9 yetimin ahını yerdə qoymaz. 9 yetimin gözü yoldadır, onu yolda yerdə qoymaz. Məsə Qurban müəllim, məni çağırdı, mən 4 dəfə məni çağırdı ora, mən bununla razılaşmırdım. Axırıncı səfər mənə çağırdı, mən ona dedim ki, dedi, yox, Haber xanım, biz sağ 10 min pul verə bilərik. Mənə də gör, nə məsələr görür, get soğortanı da al qoy üstünə, biraz da sənin valideynlər köm eləsin, özünə ev al. Mən dedim, baba müəllim, yox, nəhlə çeytinə, mən gəldim evi, elçin gəldi, məhkəmənin içisidir. Gəldi, dedim, elçin, mən bu evi almaq istəyirəm, mən birinci dedi, hə, verəcəyim. Mən getdim, evi danışdım. Evi danışandan sonra baba mən evin yəzində dedim ki, mən qaldığım evi kirayə həm də satıblar, mən buranı alacam. Dedim, mən biraz vaxt verin, dedi, hə, kirəmi ver, evi bunu verəndə razılaşaraq. Getdim, dedim, baba müəllim, bu olan evi, elçin gələn evi mən almaq istəyirəm, danışmışam. Maha dedi, yox, biz Fuad ağa evin, nə bilim, qurbanın, Cavidin ailələri görək ki, bizə pulu onlar verir də. Dedi, onların ailələrindən danışmışıq. Onlar o boyda pul yığa bilmir, 9 dənə ailə var, hər yə 10 min düşür, bax. Belə də deyək, rəvanəni də bana məsəl çəkdi. Ocaq verdi evin yoldaşına deyir, 10 min, nə deyək, 10 min pul vermişik. İki qıza görə, nə bilim, deyək, filan filan, dillər döndü, ona görə sağa 10 min pul ağladım, razılaşmadım. Qayıtdım, gəldim, pulu da belə göstərdim, mənim gözümə soxdu ki, yəni mən şirdikəm, pulu gözümə belə soxdu, dedi, bax, pul buradadır, nə deyirsən? Onu oradan da o tərəfə getsin. Dedi, pul buradadır, nə deyirsən? Pula baxdım, vəziyyətimə baxdım. Allah onun belasını versin, yetimlərimə baxdım ki, mənim nə deyəm? Dedim, mən razıyam, gəldim ev yəsinə, dedim ki, evi alası olmadım. Pulu aparım, bancımı bağlayım. İndi rəvanəni qınamıram, o birisini qınamıram. Bəlkə də, yəni, Varda xala eşidir, bəlkə də Varda xala anadır. Onun da ailə gəlinimi, özümü, biz vəzək. Düz deyə, Varda xala bizi qınamıyım, həməşə də sağ olsun, eşidirik, görürük. Bizi başa düşür, mənim də yerdə yetimim olmazsa, Fuad 50 min də gətsə, deyərdim, səxavətin qanına qan olsun, milyard da istəmirəm. İstəmirəm. Amma bizi heç kəs qınamasın ki, hər dərədə bir gəlin var. Bak, Günay Mirzə Əliyevin uşağının vəziyyəti pisdir neçə gündür, o efirə qoşula bilmir. Aparıqlar dünənlərin Bakıya uşağının efirdə deyiləsi bir söz deyir, Varda xala gəlir onun uşağı nə vəziyyətdədir, aparırlar ola. Onun uşağının atasının xəbəri çıxanda üzümə yaxınızın atdı, deyiləsi bir şey deyil, qadında baş verməyən o uşaq da baş veribdir. Bunu Allah götürər. O adam pula yer durmadı, dedi, gedirəm, kredit götürəm. Biraz o, bu, kömək elədi onu, evsiz 9 ölən erməniyə işgəlin, oğlanları hamısının ailəsi kirələrdədir, qurban mənim. Bu erməni nəyinə işləmişdi, babəki görba gör olsun, hikmətin balaları belə yetim qalsın. Hansını işləmişdi, çıxartmışdı, bax, biz bu yola vadar olduq, bu pulu mən götürdüm. Mən yenə deyirəm, mən avlanan deyildim. Yaşım az olsa da yoldaşımın ölümü gözümün qabağındadır. O 15 minə, 100 minə veriləsi oğlan deyil. Konkret nə qədər pul verdilər sizə? 15 min. O mənə Allahdı, 15 mini qurban müəllim, ona da nətər verdi. 10 mini verdi, dedi ki, 5 minə verilən qurban pul. Qula, ehtiyac yoxdur, aydındır. Xalq eşidir, prokurorluq izləyirlər, burada sizin dediklərinizi günlərin bir günü biz lazım orqanlara suvu kimi təqdim edəcəyik. Sual verdim, dedik ki, 15 min mənə pul veriblər. Mənə belə dedilər ki, başqa yorun yoxdur, onsuz da pulu kimin adından verdilər sizə? Konkret. Qurban müəllim, ma dedi ki, Fuad ağa evin, Cavidin, bir də qurbanın ailəsi yığıb 10 min sağ pul gətirib. Onu ma, babə sənətli dedi, görba gör olmuş. Sonra dedi ki, mən gətirdim, dedim, bəs siz mənə 15 min dediniz. Dedim, Xaber xanım, bir həftə gözdə 5 minə gələcək. Gör ki, imkanları yoxdur da yığırlar, gör ki, öyle oturmədəkilər. Nə başınızı aldım, 5 minə sonra, 10 gündən, 5 gündən sonra gətirdilər, verdilər.
dedi bunu 3 tane Fuad Ağayev, Kurban, Cavidin ailəsi gətirdi. Aydındır. Həmin o sizin həyat yoldaşınızın ölümündə ittiham olunub həbs olunan adamlardan, onların qohumlarından, onların adından nümayəndə ki, mənası vəkil sizlə danışıq aparıb, aparmayıb? Yox, yox, mənlə Babə Səmədlinin özü, bir də məhkəmənin işçisi Elçin var, o aparıb. O məni çağırıb, qapıma gəlib 4 dəfə. Məhkəmənin işçisi bir dəqiqə. İlhan Bey, orada qeyd edən zəhmət olmasa, məhkəmənin işçisi Elçin soyadına da onun? Elçin Yunusov. Elçin kim? Elçin Yunusov. Hansı məhkəmədə o? İlqar Quliyevin Tərtər məhkəməsi, hərbi məhkəmədə oldu. Tərtər hərbi məhkəmə, bildim, aydın. Sualımı konkret cavab verin, vaxtımız azdır. Deməli, əsən vətənə diqqətən qulaq alsın, görün nə baş verir. Siz soruşmadınızmı ki, ay Babək Səmətli, ay Elçin Yunusov, siz kimsiniz ki, mənlə danışıq aparsınız? Ölən mənim həyat yoldaşım, öldürən də həbs olunan adamlar. Siz kimsiniz ki, onların adında mənlə danışıq aparsınız? Sizinlə marağınız var, soruşdunuz mu? Mən onu soruşdum, özdə Elçindən yox, Babəkin özündən soruşdum. Dedi ki, bu işlə məni hikmət Həsənov ayırıb bu işə görə Babə Səmətli dedi. Ki, get ölənlərin ailəsindən danış, barışıq al, razılıq al, yoxsa bax belə də çay içib deyirdi, mən nə verişmədi, nəyəmə lazımdır, bax belə də deyirdi, mən bu işə qarışam, mənə Hikmət müəllim, Hikmət Həsənov, əmir verin, mən də səlahiyyətim, mən də, yəni vəzifəm budur, sizə gələ təhlif eləyəm, razılığa gəlirsiniz, gəlmirsiniz, mən o sualına verdim, o da nə bu sualı? Necə dedi, dedi mənə kim deyib ki, bu işlə məşğul ol? Dedim, mən ona sual verdim ki, mənim ailəm öləndə, bugün onda niyə gəlib demirdiniz, öldürülüb, dedək, o, sən bugün nə üçün sən ələyəqə, mən ona sual vermişəm Babə Səmətliyə. Babə Səmətli dedi ki, mən kiməm ki, Xavər xanım, bax, belə paltarını da belə verilədi o parkda. Dedi ki, Hikmət Həsənov mənə əmir veribdi, mən əmir quluyam. Deyib, ged ölənlərin ailəsini bir-bir danış, razılığa gətir. Mən də ona görə gəlmişəm, mən kiməm əmir quluyam. Hikmət Həsənov dedi, verib əmrimə. Bax, bunu mənə Babə Səmətli dedi. Mənim sualımın cavabını o deyib. Təşəkkürlər. İlhan və mən bu boğazımda nəsə problem yaranım, xaric edirəm. Bundan sonra söhbəti saparım. Buyurun, söz sizdə. Oldu, oldu. Mən də bütün iştirakçıları, zərə çəkənləri buradan salamlayıram. Bəli, orada bir mən qeyd elədim o sualı Xavər xanımdan soruşam ki, bu məhkəmə işçisi sənin evinin alışında, verişində, sənə ev tapmaqda, nə bilim bu alverdə niyə iştirak eləyir? Bəs Xavər xanım, o məhkəmə işçisini ora kim qoşmuşdu o işə? Ki, o elə canfəşanlıq edirdi sizə. Mən Babə Səmətli, Babə Səmətli Elçin gəldi bizə. Bu köçəklər harada gedirdi? Yəni, aydındır, aydındır. Məhkəmə iştirakçısı harada, məhkəmə işçisi sizlə harada bu köçək? İlqar, axşam saşər qarışırdı, Elçin saat 6-7 olanda, işdən çıxanda mənim qapıma gəlirdi, qaldığım kirayə. Deyirdi ki, Xavər xanım, məni Babə Səmətli göndərib, get denən ki, nə deyir, razılığa gəlir, gəlmir. İki dəfə, üç dəfə Elçin qapıma gəldi, yəni evimə girmədi, darvazanın ağzından qaldığım kirayədən madədi. Sonra da telefon zəngindən məni çağırıblar korpusa. Uşaqlar bilər o məhkəmənin yanındakı korpusu, neçəncə korpusu bilmirəm, ora çağırıldı, orada otaqda Babə Səmətli, mən, bizə qardaşım, orada danışırdı. Məndə ki, mən kimi qardaşıma deyəndə ki, Babə Səmətli, belə özləcəyindən də, belə agresiyanın, get bacını yola gətir. O deyir, get bacını yola gətir, mən deyirəm. O da öz işindən, öz canından bu deyirdi, ay bacını olar, gəl gör nə deyir, razılığa gəl. Onsuz da mən əlaqsız idim, onsuz da mən pis vəziyyətdə idim. Bir dənə, bir də üzr istəyirəm, aydındır. Mən növbət sualımı verəcəm, sonra başqa iştirakçılara Qurban bəy söz versin. Deməli, bir dənə mən sizə bir məsələn deyim ki, burada bütün zərər çəkənlər başa düşünlər ki, biz sizin orada hər hansı bir cüzi bu pul məbləğiniz almaqda, bu məsələni araşdırmaqda və bu işdə kimləri iştirak eləməyində məqsədimiz odur ki, biz zərər çəkənlərin pul və ya digər formada ələ alınması ilə bağlı sibutlar əldə edirik bu günlərim. Məqsəd odur. Kimsə sizi qınaya da bilməz, qınamır da. Bununla siz
qəti narahat olmayın Xavər xanım, o cümlədən də Rəvanə xanım və digər zərər çəkənlər. Sabahlarım ola bilsin ki, onlarla zərər çəkən çıxdı, elə məlum oldu ki, hamısında pulla nələ alıblar. Biz bu sübutları toplamaq üçün, bax görürsünüz, çox dəyərli mən şəxsən hüquqşünas kimi o nöqtəyə qiymət verirəm ki, Babək Səmədli özü sizə etiraf edib ki, ona bu göstərişi verən kimdir? Birinci Korp Müdafiə Nazirliyinin, birinci korpusunun rəisi, bəli, Hikmət Həsənov. Bu, yəni bu gələcəkdə, bax bu məhkəmə istintaq araşdırması üçün ən önəmli sübutlardan biridir. Bir də növbəti sualı verirəm, ondan sonra başqa iştirakçılar sözünü deyərlər. Xavər xanım, sizdən başqa, bax siz gedirdiniz Babəklə görüşə, o cümlədən də o elçin gəlirdi, sizdən başqa kimləri cəlb eləmişdilər, yəni bax bu pulla ələ alma prosesinə? Valla, mehmanın yoldaşına da belə çağırdılar, onu hələ Elçin Mirzəliyev, Elçinin yoldaşı günayında qapısına Babə Səmidli dəfələrlə getdi. Sonra elə Valdə xalanın özünə də, Rəvanənin özünə də, Natavanın dəbələri gəlin onun özünə də, yəni bizim hamımız ediblər. Mənim şəxsən Valdə xalanı o birini bilmirəm. Bəlkə bir 6 dəfə Babə Səmidli axıda mənim telefonu açdı. Deyirdi ki, telefonla danışmayaq, bizi izləyirlər. Gəl otaqda danışaq. Mən lazımına gəlmirdim, deyir, gəl otaqda danışaq. Babə Səmidli elin gözündə şəhid ola bilər. O dünyada şəhiddir. Onu yəqin ki, baxanlar, izləyənlər bilir. Orada şəhid ola bilər el arasında. Hikmətin yanında şəhid olar, ahirətdə şəhid deyil. Aydındır. Ben o Zülfiyə Kazımova, Kazımovun həyat yoldaşı, biləsi vardan. O necə, bu prosesə cəlb olmuşdu, olunmamışdı? Mənim o olunmuşdu, özə belə deyək, onun qapısı. Sına getdi Babə Səmidli, bəlkə də özə havasına qoşular, çünki bizim o vaxtı birbirimiz... Pul verirəm, Bakıdan say ev haradan desən ev verirəm. Sənin işə qoyuram, gəl razılığa gəl. Onun Allah canınıza getdi də 6 dənədir, qaynları var, durub dalında. Dedi belə, nə olur olsun, mümkün deyil. Onu da vadar elədilər. Onu da bu işə var, hamımızı bu işə var, o da götürmədi. Hamımızı bu işə vadar elədilər. Hamımızı, ölənlərin, ailələrinin hamısını. Aydındır. Axırıncı sualımı verirəm. Bir dənə. Bax, sizin vəkillərinizin, heç o iştirak eləyən, işdə iştirak eləyən vəkillər, sizə hər hansı bir izah eləmədimi ki, burada bunlara ittiham olunması əsas maddə Cinayət Məcəlləsinin 120-ci maddəsinin ağırlaşdırıcı halları ilə olmalıdır. Sizə, siz yazmışsınız ki, bizim şikayətimiz yoxdur da tutaq ki, kimdənsə. Amma orada onların əməllərinin heç birinə ittiham üzrə 120-ci maddə verilməyibdir. Sizə bir vəkillərinizdən biri, sizin hər hansı birinizə bu işgəncə ilə öldürənlərin, bu hüquqi varislərin hər hansı birinə izah elədilər ki, burada əslində 120-ci maddə olmalıydı. 120-ci maddənin ikinci hissəsi ağırlaşdıracaqlar. Məllim, bizim birinci, bizim vəkil, biz dedik vəkil gətirək, bizə dedilər ki, heç kim, heç nə lazım deyil, biz özümüz sizə vəkil verəcəyik. Bakıdan hərənizə bir nümayəndə gələcək. Bizi açıq hamımız bilirik də, bunu nətər deyim, demək düzgün deyil, mən yəni sabahsızlığımla bilirəm ki, bunu pulla örtbasdır elədilər, onların sözünü dedilər. Bizim vəkil onun gətirdiyi vəkil onun adamı idi. Mənim sözü deyəsi deyil ki, onun sözünü deyil ki, bu demək, sizin narahatçılığınızı mən tam aradan götürmək. O deməkdir ki, əgər sizin ərlərinizi, yaxın qohumlarınızı öldürənlər, övladlarınızı öldürənlərə, əgər Cinayət Məcəlləsinin 120-ci maddəsinin ikinci hissəsi, yəni ağırlaşdırıcı hallarla ittiham verilməyibsə, siz onlara ərinizin, övladınızın işgəncə ilə öldürülməsi cinayətini bağışlamamışsınız. Bu gün də bağışlamamışsınız. Nə rəsmi, nə qeyri-rəsmi. Başa düşdünüz. Ona görə də bu narahatçılıq da bundan da aradan qalxsın. Pul aldıq, verdik, neylədik, bunların söhbəti də yəni sizi narahat eləməməlidir. Sırf biz bu sübut toplama məqsədi ilə bunu eləyirik. Oldu mu? Qurban bəy, məndən bu qədər. Təşəkkürlər, təşəkkürlər. Yəni, ondan da mən də qarram, Qurban müəllim.
Mən onu bilirəm, mən orada nə davetlusuna, nə natorusuna, nə nəylə daxı metanlı pul almamışam. Belə-belə deyək də üzümüz əyğınızın atın. Donquzdan bir tür çəkmək də qənimət idi. O bizim, yəni heç bir şeydir, o pul deyil. Məcbur qalıb almışıq. Para qədər desəniz də, bax, mən belə bir kişi kimi deyirəm, sizlə getməyə də razıyam. O biri gəlinlərə də gücüm çatana da deyirəm də. Kim də nə deyir desin, bu işdən keçmək yoxdur. Siz harada, bizdə orada. Qurban mənim, üzr istəyirəm hamınızdan, mən çıxmaq istəyirəm. Təşəkkürlər, sağ olun, sağ olun qızım, çox sağ olun, təşəkkürlər, sağ olun. Qurban bəy, bir dəqiqə mən bir qısa olarmı, bir buyurun, buyurun. Məsələyə bir toxunum. Hə, o qeydiyyatımda burada var idi, indi birdən gözümə o sataşdı. Deməli, burada təkcə məlumatlar gəlir, amma biz dəqiqləşdirə bilmirik. Çünki onların o insanların şəxsi hissiyyatı ilə bağlı olduğuna görə biz bu məsələyə belə üstünə çox gedə bilmirik. Amma yəqin ki, mənə elə gəlir ki, bu məlumat bərkiyəcək və dəqiqləşəcəkdir. Təkcə burada, Qurban bəy, pulla ələ alma söhbətləri olmayıb, ha. Bunu da bizi dinləyən və bu işgəncələri görənlər, zərər çəkənlər, o qalan məsələlərdə utanmaq lazımdır. Hətta bilirsiniz də, Rəvanə xanımdan bu məsələ, mən səhv eləmirəmsə, səsləndi ki, hətta bəzilərinin, orada bir hamilə qadın da olubdu, sonra onu, Rəvan, biz onun yerini çalışacaq, müəyyənləşdirək. Hətta bunlar, bəziləri, bu başqa iğrənç təkliflər də olunubdur. Hətta bu, bu adamların üstünə indi Rəvanə xanım, o dünənlərim o rəhim adını çəkdi, zaman olmadı mən ona sual edəyəm ki, o rəhim kim idi? O niyə əvvəlcə rəhimi göndərdilər sənin üstünə, sonra Babəki göndərdilər? Sən necə gedib bir dənə, baxın ha, burada özdə bu cavan gəlinlərdən gedir axı söhbət. Sən necə gedib bir gəlini ələ ala bilmədin? Belə bir şey nə? Yəni o, buna bu tapşırığı verənlər, bax ki, bir hikmət əsən o, bir zabiti göndərir. Qurban mənim, xaric edirəm, mən efirə qoşdum. Sən necə adamsan, sən gedib orada gəlini bax ələ ala bilmədin? Belə bir şey elə. Bir dəqiqə, İlhan bəy, bir dəqiqə özü istəyirəm. Məni Skype-dən efirə qoşdum. Valide xanım, mən Skype-dən sizə 100 dəfə zəng eləmişəm, cavab vermirsiniz, qəbul eləmirsiniz. Mən necə qoşum sizi? Zəng alınmır, bir dəfə də zəng edin görüm. Yox, bayaqdan 50 dəfə zəng eləmişəm. Nə baş verdi, burada başa düşmədim. Qurban bəy, Valide xanımın olduğu yeri mən tanıyıram. Orada ümumiyyətlə internet çox bərbat bir vəziyyətdədir. O yaşadığı yerdə orada normal qaydada deyil internet, çox güman ki. Bu məsələyə diqqət eləmək. Bir də Qurban bəy, siz o gün dediniz bu hərbi prokurorluq lazım deyil, ləğv olunmalıdır. Bu günlərim mən məlumatlara qulaq asıram, xəbərlərə. Deməli, bütün bu işğaldan azad olunmuş rayonlarda artıq yeni hərbi prokurorluqlar təsis olunur. İzdülü hərbi prokurorluq ayrıca, Qubatlı hərbi prokurorluğu, Kəlbəcər hərbi prokurorluğu, bunlar bu hərbi prokurorluqların artıq o, belə deyək də, o fəaliyyət dairəsini genişləndirməklə məhsuldurlar. Yaxşı gəlir mən bəydə axı, yaxşı gəlir mən bəydə. Hə, yəqin ki də, yəqin onu nəzərdə tuturlar. Bir də Milli Məclisdə, baxın, Milli Məclisdə bir toplantı oldu, iclas oldu. Deməli, o toplantıda bu qədər artıq bir aya yaxındır ki, bu tərtər genosidi ilə bağlı Azər Fridumun efirindən bu qədər zərər çəkənlər, bu qədər dəhşətli məlumatlar verirlər, faktlardan danışırlar. Toplantıda bu məsələni bir nəfər belə, belə deyim ki, birbaşa nə müzakirəyə çıxırdı, nə də hətta toxunmadılar. Sadəcə olaraq orada bir nəfər, o Alqılaba səhv eləmirəmsə, Gülvari belə bir o hərbi qospitalından bağlı nəsə məsələyə toxunmuşdu. Yəni, bu məsələni biz, siz dediyiniz o 45 günü təbii ki, biz diqqətdə saxlayacaq, nəzərdə saxlayacaq, amma hələ bugünkü günə qədər mən gözləyirdim, gözlədim ki, bugün ən azından Milli Məclisdə kimsə çıxıb bu barədə açıq şəkildə danışacaqdır. Amma təəssüflər olsun ki, belə bir gözləntimiz özünü doğrultmadı. Məndən hələ ki, bu qədər. Üzr istəyirəm, mən bayaqları efirə vermişdim.
Milli Məclisin üzvü Fazıl Mustafa hansısa sayta müsahibə vermişdi. Mən belə qoymuşdum ekrana, yəqin fikir verməlisiniz. O deyir ki, Tərtərdə baş verən hadisələri dövlətin əleyhinə yönəldirlər. Ona görə dövlət bu barədə tədbir görməlidir və ordu və dövlət belə şübhə altında qalmamalıdır. Bizim Validə xanım başa düşmədim. Nəyə görəsə qoşula bilmir. Mən bayaqdan artıq 100 dəfə təkrarlamışam. Bəlkə biz onu WhatsApp ilə qoşaq. Gəlin belə eləyək. Başqa vacib söz deyən yoxsa biz materialları təqdim eləyək. Nə məsləhət görürsünüz? Olsun. Nəsir bəy qoşuldu. Nəsir bəy qoşuldu. Nəsir bəy mikrofonunuzu açsın zəhmət olmasa. Eləmə söz sizdə, siz araşdırmanı aparın, mən özümü yaxşı istəyəmirəm. Oldu, Allah kömək olsun. Buyurun, kadrları verin, Qurban bəy. Hər bir kadrdan sonra mən şərh eləyəcəm. Nasir bəy nəsə sözü var idi, deyəsən. Mən veriş işçilərini hər birini salamlayıram, eləcə də bütün tamaşaçıları. Dünənlə bir mövzuya toxunmuşuz Qurban bəy, bu valideynləri bir-birinə qarşı qoymaq və yaxud o pul məsələsində kimisə üzrə qoymaq, bu məsələ əslində biz üçün 2-3 il idi, bu cəhdlər çox olmuşdu. Hətta valideynlərin bəzilərinin, evladlarının ifadələrin verildiləşi vaxtaşır ki, yəni sizin oğuz digərinin oğlunun üzrə durur və bu zəmində hansı konflikti valideynlər arasında salmağa çoxlu cəhdlər olmuşdu və hər dəfə mən izah elədim ki, nəhayətində başa sala bildim ki, burada yəni hər birimizin evladı, hər birimizin evladı bu işkəncələr altında məcburiyyətdən bu ifadələri verə bilərdi, yəni asılı olmayaraq. Sonradan Validə xanımın oğlunun məsələsində aydın oldu ki, onun oğluna ifadə verilib deyən insanlar heç onları tanımırlarmış. Yəni bu cəhdlər daima baş verib. Həmin pul məsələsində də və digər hallarda da yazılarında olar bu valideynləri üz-üzə qoymaqsız da. Burada elə Xavər xanım da oradadır. Bir dəfə bizim görüşümüz olanda hətta Xavər xanım dedi ki, görək ki, mən müxalifətə hansısa müxalif qüvvələrlə işləyirəm, müxalifətçiyəm. Yəni, ora baş qoşmaq olmaz. Çox təhlükəli bir şeydir. Yəni, bunlar öz qazancların, qazana biləcəklərin də əldən verəcəklər. Əslində, bütün hər kəsə bilir ki, mən heç bir siyasi partiyanın üzvü deyiləm. Ona görə də burada sonradan da izah elədim Xavər xanıma həmin bizim görüşümüzdə ki, mən heç bir partiyanın üzvü deyiləm. Əgər istəyirsiniz, araşdırın. Yəni, bu cəhdlər daima olun. Burada bir başqa məqamı da toxunmaq istəyirəm. Burada olan hərbçilərimizə sualı ünvanlayıram. Kim cavab verə bilirsə, versin. Həmin hərbi hissədə postlar mənə verilən məlumata görə əvvəl 9 post olub. Və sonradan post çevrilib olub 6 post. Və bir nə qədər keçdikdən sonra artıq orada 3 post olub. Bu fakt həqiqət də belədirmi? Kimsə cavab verə bilər bu məsələyə? Onqotunlar. Cazı olar, mən verim. Buyur. Şəxsən bizim bölükdə bəli 3 post idi. Mən öz bölüyümlə götürdüm. Birinci post, ikinci post, üçüncü post. Türkü dərəsində. Mərquşavanda Türkü dərəsində. Aydındır, Sonver. Nasir bəy, nəyə görə soruşursunuz ki, postanı sayıda? Mən soruşuram ki, niyə 9 postdan 3 posta indirilir? Məqsəd nə olub? Yox, 9 postda almaq çoxdur o barədə. O 9 postun... Validə xanım, siz efirdəsiniz. Bilmir ya 9 postun hamısında olub ya olmayıbdır məsələlər. Yox, məsələ odur ki, ümumiyyətlə, o xətt üzrə 9 post yerləşib tutaq ki, məsələsən, hər hansı bir hərbi hissənin 9 postu yerləşib. Və bu postlardan sonra 6 postu əlinir. Və ondan sonra 3 post olur. Demək, məsafə gecədə yığılır. Yəni, bu nəyə məqsəd qulluq eləyə bilərdir ki, bu nəzarəti zəiflətməyə qulluq eləyə bilərdir. Mən onun baxımından soruşam ki, həqiqətən belə bir şey olubmu? Yox, Nasir bəy, Füzulidən bir nəfər bizlə əlaqə saxladı, o klyonkanı əridib belinə tökülən adam. Onun ümumiyyətlə tərtər birinci korpusu aidiyyəti olmayıbdır. Amma ona da eyninə o deməli satqınçılıq məsələsi ilə bağlı olaraq
həmin məsələ ilə gətirilibdi, incidilibdi, işgəncə verilibdi. Qazaqda da bu məsələ olubdu. Tovuzda da indi hələ gələn məlumatlar belədir. Yox, bu 9 postla, 3 postla bağlı məsələ deyil. Mənə elə gəlir ki, bu dairəvi olaraq bütün cəhbə boyu. Biz də bilmirik, ya, hələ burada tam şəkildə biz o motivi aydınlaşdıra bilməmişik. Bəli, buyurun. Bir dəqiqə. Məncə bir hərbi hissədən söhbət gedir. Bir hərbi hissənin postu 9 postu olub ilk anda. Sonra 6 olub, sonra 3. Mən müxtəlif... Yox, Nasir müəllim, o... Nasir müəllim, yox, o... Əgər o çirkən, mən onu... Yox, o düzgün... Bizdə fark çıxıydı, yox, böhələrinin öz postları var. O bir-bir qadanın 9 postu yoxdur, çoxdur. Dostlar, öz istəyirəm, alo. Dostlar, üzr istəyirəm hamınızdan. Alo? Rusiyadan Meyman Hüseynovun bacısı WhatsApp-la qoşulub efirə. O neçə gündə Skype-la qoşulmağa çalışır, heç sürə alınmır. Xahiş edirəm, gəlin onu dinləyək, olarmı? Şu günlərə xanım, siz bana işləyirsiniz mi? Alo, axşamınızı salamlayıram. Günlərə xanım, salamlayıram, siz bana işləyirsiniz mi? Axşamınızı. Qurban müəllim, axşamınızı salamlayıram sizi. Axşamınız xeyir, elə oturun ki, sizin telefonunuzda başınızın üstündə işıq düşməsin. Sizin kameranız işıq düşür. Sizi xalq görmür. Elə oturun ki, sizi görsün xalq. Aha. Axşamınız xeyir. Salamlayıram. Salam bacım. Buyurun, söz sizdə. Mehman Hüseynovun bacısı da. Məlim. Hüseynova Mehmanın bacısı, Hüseynova Gümarə. Mənim narahatçılığım odur ki, Ruslanın da sözünə təpki gətirirəm. Valdi xalan da sözünə təpki gətirirəm. Düz deyir. Hayf ölənə. Hayf. Çox hayf. Yəni, belədir də bizdə bizim başımıza gəlməyən heç kimin başına gəlmədi. Hər oyunu açdılar başımıza. Hər oyunu. Əlimdən gecə saat 3-də əlimdən qardaşımı aldı, apardı. Mayın 2-sinə keçən gecə. Götürdə apardı. Uşaq çığıra-çığıra getdi. Polisin gücü ilə, vayeninin gücü ilə. Allah da apardı, öldürdü, hayf elədi, qoydu oraya. Nə idi, məqsədət nə idi? Valla nə pul istəmədi onlardan, nə var istəmədi, maşın istəmədi, ev istəmədi, heç nə istəmədi. Bir dənə dedik ki, bunu nə üstü öldürdün? Nə apardın bugünə qoydun uşağımıza? Günlər xanım, qardaşınızda hansı xəsarətlər var idi? Qardaşımda göz nahiyyəsi yox idi, sol tərəfdən qılçasını qırmışdılar, qolunu, arxasında 3 barmaq önündə cırıq var idi, baş arxasında. Dəhşət elə bir işgəncə verib öldürmüşdülər. Mənə onun ölüm kağızını verəndə, ölüm kağızında yazılıb ki, ürək tənəfüsü var, çatışmazlıq, ağciyarında problem var, ağzına gələn şeyləri ölüm kağızına yazmışdılar. Birinci mən almışam o kağızdı. Sonra nə oldu? Siz qardaşınız kesən dəfə burada danışanda dedi ki, bazıma apardılar, döydülər, işgəncə verir. Sizi niyə döydülər? Deyirəm, qurban mənim, yavaş evdə həyəcanlıyam, birinci dəfəmi soram. Mənə apardılar, mən birinci xəstəxananın qabağına mən bildim, getdim, heç kim bilmədi. Gördüm ki, hətta danışırlar ki, mehmanı öldürüblər, gətirilər xəstəxananın. Mən getdim xəstəxananın qabağına, orada çığırdım, Fuad Ağayev xəstəxananın həyətində durmuşdu. Rəhim idi, Fuad Ağayev idi, çox adam var idi də orada. Bizim evə gecə gəlir, axtarış aparanlar, çünki mən onları gecə görmüşdüm. Onları orada gördüm, dedim, ay oğraş, ay beygirət, ay namussuz, nə öldürdün, nəyinə sataşmışdı, nəsə eləmişdi ki, onu qatil belədi, onu vurun, oradan atın aynə, vabşəm içəri qoymuyor. Çıxdı çölə, məni vurdu, mənim huşum itdi xəstəxananın qabağında. Məni vurdu, huşum itdi, sonra məni ayırtdılar polislər. Polislər mənə dedi ki, sən qardaşın döyülür. Dedim, nətər mənim qardaşım döyülür, içərdəki mənim qardaşımdır. Sonra məni yenə şey elədi, huşum itəndən sonra məni götürər morka. Orada gördüm ki, ağzına gələn söhüşü söhür. Fadın özü idi, çünki o əlib məni vuranda, ikinci dəfə vuranda, onun boynunda sef var idi. O sefdən mən onu göbildim. O içəri girdi belə də, o sizə mənim başına, söhüş söhüdü, dedə ölür qoyulsun orada. Çöndüm belə ki, meyit var orada, Naxçıvanlı oğlan, bizimki
Elçinin zadı mən tanımırdım. Mehmanın ayak hissiyasını gördüm. Qırıq ayak qırıq mahiyyası. Gözümü çevirdim. O elə orada da mənim yenə buradan huşum itdi. Huşum itdiyindən sonra mən gəldim. Məni çıxartdılar. Xəstəxananın qabağına tulladılar elə orada. Huşum itiliydi. Da ayıldım orada. Yenə bir heç kim Azərbaycanlılar mənə kömək eləmədi. Bizə pis baxırdılar. Mənim ailəmdən mən qaçdım. Dedim əgər Erməniyə işləyirəmsə keçim Erməniyə də. Sonra mən tutdular aparda şöbəyə. Şöbədə saat 6-da boşladılar da. Toran çalanda mən saat 6-da boşladılar. Səhərə yaxın gəldilər mən apardılar. Gör mənə nə sual verirlər. Gör bu şərəfsizlər mənə nə sual verirlər. Nə təpki verdilər mənə. Deyir ki, sənin qardaşın səni Erməniyə aparırsan, qardaşına görə Erməni ilə cinsəl əlaqəyə girmirsən. Bətnində uşaq var. Nə bilim, tərtərdə ev tutub qardaşın sağa, sən posta yemək yaparsın. Mənə dedim ki, mən niyə posta yemək yaparım? Mən qardaşımın postunu tanımıram haradır. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Ləyəqətsiz, ləyəqətsiz Qurban müəllim, mənə ağzına gələn sözləri, hansı qardaş o sözü bacı haqqında danışır, ya bir Azərbaycanı haqqında danışır? Adam elə şərəfsizliyi eləməz. Çox şərəfsiz idilər. Dəfələrlə katib özü mənim anamı qapıda itəliyib yıxıbdır. Girmişəm içəri, dalaşmışam onlarla. Ma ağzına gələni, məni aparla saldı. Dəfələrlə cərimə vermişəm. Əfqan, o şöbədəki Əfqan apardı məni saldı içəri, 100 manat cərimə keçdi mən. Ma lazım idi. Ma hər işgəncəni ma verdi, hər işgəncəni mən görmüşəm. Valide xala özü bilir, sağ olsun valide xalanı. Valide xala bu işi yaradan valide xala oldu. Mən çox təəssüf edirəm ki, yenə deyirəm, dönə-dönə yenə deyirəm. Hayf ölənə, pula satıblar, hayf. Hayf ölənə. Siz hansı halda hayf deməlidir? İlhan Bey, mikrofonu atın, İlhan Bey. Mikrofonu izləsi aparın Zeybət. Sağ qalardım. Amma belə... Neyse, demek istemiyorum. Eşidirəm. Ben Qurban Bey. Eşidirəm. Alo. Onu eşidə bilmirəm. Eşidirəm. Ben axı min dəfə demişəm Skype açsınlar. Adamlar istəmirlər də rahatdan. Nə edeyim mən? Skype'ı sabah qoşacağım. Alo. Anamın danışdıqları Qurban Bey. Orada dedi, mən morqda olmuşam. Orada... Bir Naxçıvanlı da görübdü. O haradan bildi ki, onun Naxçıvanlıdır? Bak orada neçə nəfər əlavə orada meyid olubdu. Müəllim, çünki orada dedilər ki, birinci Naxçıvanlı rahat deyir. Naxçıvanlı rahat. Saxlayın bir dəqiqə, saxlayın. Deyirsən, alınmadı bu söhbət. Söhbət alınmadı. Deməli, eşidirim bir. Ona görə də Skype-ın hazırlayar, sabah danışarıq. Davam edin, oldu. Davam edin siz. Elnur Bey, ben bazı məlumatlara istəyirəm aydınlığı gətirəm. Bugün də mənə verilən informasiyadır. Mən doğruluğunu yoxlamaq məqsədini soruşuram. Eləcə də kəşfiyyat qrupunun müəyyən postları olub, sonradan güya ki, onlar ləğv olub. Bunlar doğru mu informasiyadır? Xeyr. O doğru deyil. Kəşfiyyat elə bir ki, hər taburda, hər kəşfiyyat bölüyünün bir dənə müşahidə postu var idi. Onlar hamısı yerində olubdu. O postların ki qaldı azalmasına, şəxsi heyətin az olmağına bağlı, həm də bu cihazların, məsələn, bizdə Şahin gözlərin, tankların bir-birini görəcək qədər 200 kilometr məsafədə durduqlarına görə ola bilsin ki, şəxsi heyətə müəyyən istirahəti vermək üçün postlar biraz azalar. Amma postların azalmasına baxmayaraq orada hər şey yüksək səviyyədə olubdur. Yəni oradan heç nə keçmək, heç nə gəlmək mümkün olan bir şey ola bilməzdi. Yəni o niyyətlə azala bilər. Yəni amma başqa postlarda azalma söhbəti olmuyubdur orada. Müəyyən yer dəyişmələr ola bilsin. Amma əvvəl lap qabaqlar postlar daha çox yaxın idi. Sonra bu cihazlar, müasir cihazlarımız çıxandan sonra müəyyən şeylər oldu. Amma çox yüksək səviyyədə postlarımız yəni qorunur. Aydındır. Tamam. Gəm beləyək, qonaqları saxlamayaq İlhan bəy, materialları verək. Vacib söz olan yoxdursa, biz qonaqları yola salaq. Qonaqları minnətdarım çoxsa olsunlar, onları biz yola salaq.
Ve İlham Bey'le bizim dostlar bu günleri evvelce hazırlanmış bir çox materiallar var. Onları ise təqdim edeceğiz. İlham Bey, neden hansından başlayaq? Başlayaq, Qurban Bey. Deməli, elə Qapanlı kəndində olan Valide xanımla Elxan Ağazadənin anasının o qəbr üstündə söhbətindən. Müşfiq Əhmədlidən də bir məlumat var. Bəlkə onu verdim sonra. Olsun. Əvvəla hamını salamlayıram. Mənim qulaq asanları, Azərbaycan xalqını, Azərbaycanın qeyrətli oğlanlarını, qeyrətli qadınlarını hamısını salamlayıram. Mən bu şehri qəlbimdən gəlir. Mən bir insan kimdir, Azərbaycan vətəndaşı kimi bu xalqa yazığım gəlir. Ona görə ki, bu xalqın gəldiyini, mənəviyyatını hansısa özlərinə sərf eləyən, vəzifədən ötürü məhv eləyən məhvlar bu xalqın qanunudur. Xahiş edirəm, hamı dəstək olsun, sərdət həbsdə haqsız yatan, təsir hadisələrinə tutan hərbi qulluqçulara, zabitlərə, çavuşlara, gizirlərə, əskərlərə. Biz Azərbaycan xalqının oğlanlarıyıq, Azərbaycan xalqının vətəndaşlarıyıq, Azərbaycan xalqının gəncliyiyik. Qoymayın bu gəncliyi kimlərsə, hansısa hərbi prokuratura, Xanlar Vəliyev kimi komitası, Zakir Həsənovun, Nəcməddin Sadıqovun komitası. Mən prezidentə bir neçə dəfə məktub yazmışam. Bu məktubların hamısı da çatıbdır. Hamısından da cavab gəlib ki, baxılacaq, harada baxılacaq, kimə müraciət edəcək bilmirəm. Dövlət Təhlükəsizlik Xidmətinə də yazmışam. O qurum yoxdur Azərbaycanda, mən müraciət eləmiyim. Mən və xalqın öz iradəsinə, öz mənəviyyatını dərk eləmək üçün bu şeiri yazdım. Xalq gərək, xalq ilə dərdin bölüşə. Qisas gəldi, kasıb qalxdı döyüşə. Yamanca mat qaldım gedən bu işə. Kasıb evi nəzar oldu yurduma. Niyə qıydıq körpə, cavan xalqıma? Zaman gəldi, dövran bizi sınadı. Döyüşdük də dövlət bizi qınadı. Tutub bizi həbslərə tulladı. Millət demir, nə etdilər oğluma? Bunu etdiz, nifrət edin xalqıma. Mən bunu etmərəm əsla heç zaman. Doğrayıb cismimi, tutsaz da divan. Vətənin xalqını sevməzmi insan? Yurdunu sevməmək sığmır ağlıma. Yığışdır bu zülmü, qıymə xalqıma. Nə etsəz qayıdır, olar bu merang. Öz haqqın deməyə qalxacaq bu xalq. Bu yurtdan qaçacaq, gedəcək qorxaq. Polat dəkdir dənə, qıydır dağıma. Haq deyən rəhbər gələr xalqıma. İşgəncə bu zülmə gəlin son qoyaq. Rüşvətlə haqsızlıq tutmasın ayaq. Qoy uçsun, dağılsın, daydaylı dayaq. Yaz gəlsin, gül atsın, qəmli bağırma. Ömrüm bahar olsun, arzım xalqıma. Müşrigən ömrünü edibsiz zindan. Zindanda ölüdür, yaşamır insan. Zaman aləmi də etdiniz talan. Doğumdan həsrətəm körpə oğluma. Səsimə səs versin, sözüm xalqıma. Səsimə səs versin, sözüm xalqıma. Əvvəlcədən hər kəsə təşəkkürüm bildirirəm. Bu yolda, bu həqiqət yolunda bizə dəstək olanlara, bizim haqqımızı haqsızlara yedirməyənlər hamısına təşəkkür edirəm. Eləcə də səslənirəm, efirə çıxmayan, məni tanıyan hərbi qulluqçulara, Ağdam İnsali hərbi hissənin zabit gizi, əsasda 1-ci tabor 1-ci bölgün zabit gizi 2014-dən 2016-cı ilə qədər mən orada xidmət eləmişəm. Aprel döyüşlərində mən orada olmuşam. Orada mənim döyüşçü yoldaşlarıma səslənirəm. Cinayətkar dəstənin, cinayətkar üzvü olmayın. Sağ üçün haqqı deyin. Bu cinayətkarlarla bir ələ vurmayın. Siz, mən sizlərlə törək çəkmişəm. Bilirəm ki, siz nəyə qadirsiniz, siz necə qeyrətli oğlanlarsınız. Elə də ki, siz hamınız məni yaxşı tanıyırsınız. Elə də Ağdam cəmatı çox gözəl tanıyır ki, planlıq manqa komandiri Çavuş Əhmətdə orada olanda heç vaxt erməni başını qaldıra bilməyir. Mən erməni şərəfsizlərlə qan tutmuşam. Eləcə də ki, mənlə bərabər Çavuş Əliyev, Dərman, Gizir, Quliyev, Fəxrəddin. Bunlar hamısı yaxşı bilirlər. Mən kiməm. Eləcə də ki, bölük komandirlərim. Yenə də hamıya təşəkkür edirəm. Qurban müəllim, sizə də təşəkkür edirəm. Nasir müəllim, sizə də təşəkkür edirəm. Ki, Neyman əmi, sizə də təşəkkür edirəm ki, mənim bu səsimi ictimaiyyətə, Azərbaycan xalqına yayasınız. Allah sizdən razı olsun. Bu həbsxanadan qardaşımızın göndərdiyi bir
Salam aleyküm. Bacım, özünüzü tanıdın, təqdim edin. Ağayev Famil Səfiyyə qızı, Tərtər rayonu Qapanlı kəndidədir. Gördüyünüz mərhum gənc olan mənim oğlum İlxan Ağazadədir. O 2017-ci ilin may ayının birində oğlumu evdən çağırdılar. Saat 9-a kimi onun kim çağırdı? İcazə vərəqəsi var. İş yerinə çağırdı. Aha, iş yerindən, aha. Bıraxış vərəqəsi. Yəni hərbiçi olduğu yerdə. Aha. Aha. İş yerinə çağırdılar, apardılar. O gedən getdi oğlum. Ayın 10-na kimi ona heç bir xəbər gəlmədi. Hara getdisə qapılar üzümüzə örtdülər. Dedilər, oğlunuz bilmirik haradadır. Nəyə görə aparıblar, heç səbəbini də bilmirik. Ayın 11-i oğlumuzun tabutu gəldi. Bilmədik nəyə görə öldürüblər, nə səbəbdən öldürüblər. Tabut hara gəldi? Qapanlı gəldi, həmən bu qəbirstanlığa gəldi, qapanlı qəbirstanlığa. Hə, evinizə gətirmədilər bədən? Xeyr. Niyə görə? Bilmədik. Dedilər vətən xainidir. Heç qoymadılar, açaq baxaq. Abdullah qurban elədi, Abdullah qurban. Heç bilmədik oğlumuz nə səbəbdən ölür, nəyə görülür. İşgəncə ilə, ağır işgəncələr verilir oğlumuz. Sonradan bildik. Sonradan bildik ki, ağır işgəncələr verilir. Nəyə görə? Heç bilmirik, səbəbini bilmirik. Oğlumuz vətən xaini olur, deyil, məni işləyir, hansı, nə vaxt işləyir. Mənim oğlum üçün hərbi hissədə... Kim eləyir bu işgəncələri, kim? Sizin oğlunuzu kim qətlə getirir? Abdullah Qurbani gətirmişdi. Kimdir o elə Abdullah Qurbani? Bu, hərbi müdafiə nazirinin, hərbi nazirinin. Deyəsən elə. Deyəsən nazirinin. Məsələyət qalmışdı. Bir də... Babək Səmidli. Babək Səmidli. Babək Səmidli. Mən həmin günün başım qarışıqıdır. Dəqiq bilmədim. Həmin günün Babək Səmidli gəlib yoxsa gəlib. Hərbi korpus komandinin birinci mavini olmuşdu. Aha. Oğlumuz haqqında elə şeylər dedi ki, biz şoka düşdük. Nə vəziyyətə düşdük, biz özümüz də bilmədik. Elə şeylər nə dedi ki, oğlumuz haqqında nə dedi? Hə, sizin oğlunuz vətən xaini olur, Erməniyə işləyir. Necə işləyir? Diskin hazırlamışıq, gətirəcək, özünüz görəsiniz, oğlunuz çəkil işlərlə məşğul olur. Hani bəs o diskin nə, hansı pis işlərlə məşğul olur? Açıq danışın, ana, burada gizlətməli heç nə yoxdur. Bakıya erməni aparmış. Bakıya erməni aparmış oğlumuz. Bakının o Bakıya paxtada gəlmiş. Oğlumuz, deyə bu gənc olan, 25 yaşında oğlan. Vətənpərvər oğlan, qəhrəman oğlan. Abdullah anarın toyunu erməni gətirir. Bəs niyə belə düşmənçilik eləyiblər buna qarşı? Valla bilmirik. Heç nə bilmirik. Yaxşı xidmətçi olduğuna görə. Hə. Hansı işgəncələr verilib oğlumuza? Yaxşı işgəncələr. O olub ki, oğlumuzu toka verdilər. Toka vermiş. Bozqalarda su yığmışmışlar, suya salınmışlar, çıxardırmışlar. Əl-əyəxı bağlı, bir söz gözləri bağlı. Bu nasazdır deyinə buna çox şey gizlədirək. Görsünüz, heç bir məlumatı yoxdur. Xəstədir ona görə. Amma orada eşidirik ona. İndi o hələ eşitməsin deyə mən də dirləmək istəmirəm. Ən ağır işgəncələrlə. Mən orada demişəm axı çıxışına dedim ki, bu yerə atmaq deyirlər. Xalasızdır siz. Dedilər ki, ağa, bax Elxanın meydi gəlməmişdən qabaq. Dedilər ki, ağaya, Ağazadə Elxanı pəncərədən yer atıblar. Bunu o döyən uşaqlar gəlib çasda danışırdı. Çastın da uşağı yayırdı cəmaata. Bunlar biz də hara gedibsə dedilər ki, biz bilmirik. Biz bilmirik. Meydi gətirir, Kramo qəbrstanlığa gətirir. Qoymadılar ki, bir adama meydə baxa. Meyit bastırıldı. Abdullah Qurbani, Babək Səmətli, hələ bir neçədə polisçilər gəlmişdi. Abdullah Qurbani bizə dedi ki, sizin uşaqlarınız elə iş görüb ki, sabah o kasetə baxanda siz uşağınızda nifrət eləyəsiniz. Nifrət onların özünü olsun, öz canı olsun. Babək Səmətlinin balalardır, onun böyrünə gəlmişdi. Onun yaylığı Babək Səmətlinin balalardır. Necə ki, bax, bunlar gəlib, bala böyründə durur. Babək Səmətlinin də arvadı öz balaların böyründə dursun qəbirsanlıqda. Amin. Bizim uşaqlarımızın günahı nə idi? Amin. Elxanın günahı nə idi? Elxan bir dindar uşaq idi. Bütün yuxarıdan gələnləri Elxan istədiyi posta aparırdılar ki, orada Elxan kimi oğlan var, o post təmiz postdur. Nümunəvi post idi, nümunəvi uşaq idi, dindar uşaq idi. Üç nəfər gəlib onun postuna araq içməyə, Hüseynov Mehmanla. Biri Qəhrəmanov Cabir, Marşayev Sənan, hələ biri də var. Əliyev Elçin. Bu da deyib ki, bu otaqda namaz qılmıyım. Mənim burada Quran kitabım var, mən burada namaz qılam. Ona görə gediblər, başqa posta içiblər, təzdən qayıdıb gəliblər o posta Elxana satışmağa. Elxan da təhqir eləyib, onları avtomat çəkib qovub. Təzdən o hadisəni törədəndə Elxanı ora aparan kimi, onun yanında olan uşaqlar deyir ki, Elxan... Yəni Elxan deyəndə siz rəhmətliyi nəzərdə tutursunuz da. Hə, Ağazadə Elxanı, bax bu ona. Bəli, bəli. Ora çatan kimi, orada deyiblər ki,
Mənim üstümə sən idin avtomat çəkən. İndi mən gör sənin ananı necə ağladıram. O anan anası da ağlar qalsın. Elxanın anası da ağlar qalsın. Özü də ağlar. İşkəncələr harada verilir Elxana? Mərk Şamanda. Elxanın üzr istəyirəm. Bax, belə gəldik onun qəbrində qazdıq. Açdıq, baxdıq. Hara gedirdilərsə, deyirdi ki, sizin uşağınızı kim öldürür? Bizim xəbərimiz yoxdur. Axırda hərbi yox, mülki prokuratura dedi ki, bilmirsən, get uşağını aç, bax. Gəldik, qəbri açdıq, baxdıq. Onun boynunu da qırıblar. Qolları da qırıq, qılçası da qırıq. Göy, qapqara. Üzü tühlü. Ne işgəncə veriblər, tok qapqara yandırıb qaradıb, sonra da götürüb pəncərədən atıblar. Qayıdıb da gedib deyirlər ki, əb Ağazadə Elxan özünü atdı. Ayağı bağlı, gözü qoşdu, qolu daldan bağlı. Kim eləyibdi bunu? Bunu? Maşayev Sənan. Soruşun da, o böyüklərindən soruşun. Böyükləri, Hikmət Həsənov elətdirib. Hikmət Həsənov. Ondan, nə bilim, bir xanlar Vəliyev deyirdiləri, prokuror. Teymur Məmməd. O elətdirib. Ondan sonra müdafiə naziri elətdirib. Kim elətdirəcək? Müdafiə, nə tər bu müdafiə naziri idi ki, o boyda orada iş gedirdi, ondan onun xəbəri olmayıbdır. Oradaymış. Nədə günahlandırdılar, Vəsən abi? Erməniyə işləmsən. Yəni bir rəsmi bir qərar verdilər. Heç bir qərar yoxdur, hələ də bu qərarın üstü açılmıyor. Baxın, bir də yəni keçəsi olsanız. Bu tərəfə, bizdə Şahin gözlər var, şarlar var, İzraildən gətirilmə şarlar var, 80 metr erməniyə tərəf bir tərəfə. Şam Müşovul çıxsa belə göstərir. Nazirlikdən nəzarət elinir. Hərə mən demirəm ki, iki peykimiz var. Hansı dəli subut qoydular ortaya? Aydındır. İki günə qədər bir dəli subut yoxdur. Bizim uşaqlarımızı döydülər. Uşağı iş başından götürüb, bax mənim öz oğlumu, Axında babası, Şahin gözdə dururdu, kəşfiyyatçı idi, prezidentlə... Ona da işkəncə verdilər. Prezident ilə şəkildir, aparat, prezident aparatlar onun şəkili var. Özün 2016-cı qısa müddətli döyüşdəki Elmar Alifiyyədən göstərəm, bu da Abbas'a vaxanlar. Bəli, bəli, bəli. Mən duram, mənim oğlum. Sizin oğlumuza, adı nə, ad familiyyəsi nədir? Axındov Abbas. Axındov Abbas'ın günahı nə olur? Axındov Abbas'ı da Şahin Gözün qabanından, dalından aparıb ki, sən Şahin Göz satmışsan. Ona nə işkəncələr verirdilər? Nəyə görə məni gətirmişsən, deyirsən Şahin, deyə və mən Şahin Gözün dalına gətirilər, məni bura çatan kimi gözlərini bağlayıblar, əyəqin qorunu bağlayıblar, aparıblar içəri. Döyüblər, bu döyüdükcə deyib ki, mənim heç bir günahım yoxdur. Mən niyə görə döyüşsən? Biraz bu müqamət göstərəndə qayrı təzdən əl üstələyiblər döyüşü. 30 dəfə bir adanın gözündən skoç əriyiblər. Nəyə görə? Bu Şahin günahı nəyə? Şahin göz dediyiniz bunu siz nədir? Şahin göz dediyiniz bunu siz nədir? Bildim. 10 nəfər kişi qaldırıb ora qoya bilir. Aydındır. Şahin gözün dalından aparıb öldürürlər ki, sən denən ki, burada Şahin göz mənə nəzarət eləyir. Nədən aparırsan bunu? Valide xanım, üzr istəyirəm, Elxanın anası, müraciət eləyin. Bax, bu hadisə ilə bağlı. Necə müraciət eləmək istəyirsən? Necə son ürək sözlərini bir deyək görək, bir dinləyək sizi. Şəhidliyim versin. İşqanlaşsın. Görək, bu qan nəyə görə oldu? Axı sözümüz olur ki, oğlumuzu nə səbəb öldürürsər, onu bizə açıqlasınlar, bilmirik nə səbəb öldürürsər. Öz dövlətimizdə. Adam öz ölkəmizdə, öz əskərini belə amansızcasını öldürər. Dördür, beşir orada yatır. Burada deyə bilmir, deyirəm, dəsaldı ona həşrat, hər şeyi gizlədirlər deyinə bu anadan. Həşə bilmir. O sonra ruhu xəstəlik, təsəllin ki, ana ruhu xəstəliyə tutur. Xəstəliyə tutur bana. Ona görə hər şeyi müalicə edirlər. İndi bunun bugün bura gəlmənə heç biz narazıyıcıq, amma yenə oğlu olsun deyə gəldi. Buradan bizim, bax, gör, hələ yığılsaq olsa nə qədər, bizim kəndin uşaqlarını da apardılar, təsəvvürə ki, heyvan otaranları da apardılar, dörd əvvək kənd sakin apardılar, kənddən qırağa çıxa bilməzsən, sanki bizim maskallar zədə aldı, masriyə aldılar. Buradan bir deyim sizə bir söz, bax, bu analar deyirəm, hamız adından deyirəm, buradan ay Zakir Həsənov, ay Hikmət Həsənov, o yağbal üstə saxladığınız arvatlar var, ha, ləcəb, hayır, bizim balalarımızı qan üstü, kiməsə erməniyə satıb aldığınız pullarla, o titildiyiniz pullarlar var, ha, burnunuzun iki deşiyindən gəlsin, sən bir generalsan, mənim bir ana kimi qarşıma hələ çıxa bilməmişsiniz biriniz, kimin generalısınız, siz erməninin, Rusun generalısınız, bax, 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 bu yaylığım olsun sizin deyirəm, başınıza, ay erməniyə, Rusu işləri şərəfsizdə, bax, bu yaylığım olsun sizin başınıza, ha, be qeyrətdə, ay alçaqlar, ay gedələr, balalarının başına gəlsin o işlər, qızlarının oğlanlarının başına gəlsin. Siz seçdiniz, Azərbaycanın qeyrətli oğlanlarını belədiniz. Səbirli olun, səbirli olun, inşallah hər şey yerini tutacaq, səbirli olun, sağ olun. Buyurun, İlham bəy, buyurun. Qurban bəy, görürsünüz də nə qədər mənə psixoloji baxımdan bu ağır kadrlardır. Bunları insan sadəcə və sadəcə belə tamaşa eləyib sakit otura bilmir. Bu, Ali Təhsil müəllimə. Xavər xanım yerindən deyəsən, qoşuldu efirə bir dəqiqə. Qurban müəllim, bir dənə axşam vaxtı bir dəqiqə. Bağışlayın, sizin narahat elədim. Buyurun. Qurban müəllim,
Qardaş xala efirə qoşulub, qoşula bilməyibdi. Kim? Qardaş xala. Bilirəm, məsələ problemi var, mən bildim. Ebi olsa bu qoşular. Mən sizə bir söz deyim. Siz qurban Qardaş xala indi maziyyə qurubdu. Yəni, hamı da eşitsin. Bəyək siz sual verdiniz ki, pul götürənlərdən kimi bilirsiniz? Qardaş xala deyir ki, sən niyə orada mənim adımı çəkdin ki, pul götürmən? Yəni, bütün tamaşaçılar da, siz də görsünüz, mən orada Qardaş xalanın haqqında nə dedim? Bəlkə mən səhvəm... Xanım, qızım, qızım, bu şeylər sonra danışarıq. Oldu. Deməli, növbəti materiyal nə verəcəyik? Qurban bəy, bu Elxan Ağazadə ilə bir söz deyim, bu Elxan Ağazadəni pəncərədən at. Ələ ayağı bağlı vəziyyətdə, anası ali təhsilli müəllimədir və bu, deməli, həmin oğlunun o vəziyyətindən bağlı ki, gedib qəbirdən ki, çıxardıb baxıblar, onu deməli, ağır ruhu xəstəliyə düşər olub. O qəbirsanlığa da gətirəndə ona müəyyən dərmanlar qəbul edib, sonra gətirmişlər. Özünüz də gördünüz ki, o danışa bilmir. Yəni, bunların... bu işkəncələrin nəticəsi təkcə o işkəncə görənlərlə bağlı olmayıbdır. O cümlədən də onun ailə üzvlərinə, xüsusilə analarına qarşı, bax, analarını görürsünüz ki, hansı vəziyyətə düşüb ali təhsilli müəllimə. Növbəti elə bayaq bizim o rəhmətli Müşfiq Əhmədli ilə bağlı. Onun ana atası. Salam əleyküm. Bəli, bəli. Özümüzü təqdim edirsiniz. Əyvədov şəhərli Kərimoğlu, Bərdə rayonunda. Bərdə şəhərində yaşayırsınız. Deməli, siz Əhmədli Müşfiq Seymur oğlu. Bəli. Nəyisiniz Seymur? Atasıyım. Şey, Müşfiqin, atasıyım. Atasıyım, bəli. Deməli, Əhmədli Müşfiq Seymur oğlunun atasısınız. Bəli. Siz, bacım? Əhmədli Müşfiqin anasıyım. Əhmədli Müşfiqin anasısınız. Müşfiq indi haradadır? Müşfiq hal-hazırda 7 saniyə cəza çəkmə müəssisəsində cəza çəkir. Eləmədiyi işə. Nə qədər azadlıqdan? 16 il eləmədiyi işə görə 16 il. İş adalıqda məlum edilir. Eləmədi, hansı işə görə? Bu tərcər hadisələri oldu 2017-ci ildə. Mənim evladım 2014-cü ildə özlük yazıldı, yəni bu harbi hissiyə getdi. Əsgərliyindən sonra özlükünü davam elətdirmək üçün torpaqlarımızı qorumaq üçün. Mən müddətdən artıq xidmətə getdi. 2016-cı ilin mafriyyət döyüşlərində də nominəvi hərəkəti ilə, yəni fərqlənmə nişanları ilə, qovsaqlarından dəfələrlə tərtib olundu. Ağdamda o ermənilərin vertolyotu vurulmağında qılavaşda iştirak eləmişdi. Bunları o vaxtı yığdılar, götürdülər, gətirdilər ki, bu müharibədən sonra 2017-ci ildə güya sizi aparırıq, Kimən Təsənovun həmlə komandası olub. 2016-cı ildə müharibəsində həmin həmlə komandasını, hamısını bir nəfərə qədər qırılmışdı. Amma özü sağ qalmışdı. Niyə sağ qalmışdı bilmir. Bir generalın bir əsgəri görürsə, həmin komandir onunla qabaq olmalı idi. Nəysə, bu uşaqları yığdılar, gətirdilər tərtərə ki, seçib seçəliyib. Bütün hər yerdən. Güya təzənin, Hikmət Həsənovun həmlə komandası düzəldirik. Generalın həmlə komandası düzəldirik. Həmin o qırılan o... Uşaqları yerinə. Kütləvi şəhid olan... Bəli, bəli. Kütləvi şəhid olan uşaqların yerinə güya həmlə komandası düzəldirik. Bunları gətirdilər. İki ay mənim oğlum kursa getdi. Orada onun boğazında, bronxlarında xəstəri olduğuna görə bu Ağdamın tibb məntəqəsinə göndərdilər ki, orada müalicə alıb. Orada müalicə alıb gələndən sonra o briqada komandiri var, Temur Məmmədov. O demiş ki, sən yaramadın. Deyib yaramadın. Niyə yaramadın? Deyib yaramadın. Deyib yaramadınsa mənim gəldiyim hərbi hissəyə qaytarın məni. Orada demiş ki, sən posta getməkdən qorxursan, mənim evladım demiş ki, mən 2-6 ay müddətində posta olmuşam. Mən heç nədən qorxu beləmirəm. Sən bunu üzr istəyirəm. Müşfiq ailəli idi, bu uşaq. Bəli, bəli. Uşaq, yəni... O təzə ailə qurmuşdu. Təzə ailə qurmuşdu. Bəli, evladını görməmişdi. 8 ay o məhkəmədə göstərdik onun evladını biz özünə. 9 ay müddətində. Aydın, davam edin. Necə oldu bu hadisələr baş verdi? Bunları apardılar. Bu şeydə... Da getdi, postuna gəldi, cəmişə gəlir. Hansı hərbistənin postuna getdi? Valla o bizə demirdi. Hərbi sinir olduğuna görə biz, o ancaq deyirdi hər şey, salamatçılıqdır, narahat olmayın. Biz bayrağımızı şişada asla gəlir, biz onu qalışırız. Hansı hərbdə, hansı hərbistəni eşitdiniz? Ha,
Biz o ansiyaları içtik ki 30 aprilde oğluma zeng attı. Satır, telefonda zeng satır. Bak bir bak, onun işlettiği yakın telefon. Kamerada ha? İşlettiği telefon bu oldu. İşlettiği telefon bu oldu. Yani kırık sarkak. Zeng gelsin, zeng gelsin. Düzgünde biz başa düşürüyüz. Valiye değil. Yani herhalde telefon lazım değildi ama yine de o da bu yani bu telefon işlerdi. 30 Aprel 2017 yılında. Ben 2017 yılında. Neyse orada dediler ki ben şeydi buna zeh çatır ama talak verimler. 30'unda bir 30'undan geçen gece ben zeh vurdum ki maraklanıp gördüm hayırdır mı? Ben de zeh vurdum gördüm ki zeh çatır ama götürdüm. Ben bir nefer kapısında işleyirdim. Hans için hemen o en sayılı harbistan'a orada şans işleyir. Gizirdi. Hemen harbistan'ın giziri değil, şan işler değil. O gizirin kapısında ne işleyirdin sen? Fehle, fehle siliyordu. Onu, o anası kesin olduğuna göre özünden apres olacaktı. 5 günlük mezuniyet almıştı. Hemen o 5 günü çatmadığına göre bu gayeti gitti, dedi atam. Mümkün olsa hacimden kağıt alarsam. Kardeşine gelmişti, pul koymuşlar anasının özünü apresiyle ettim. Hacimden kağıt alarsanız ben gelirim. Anam apresi olan vakti. Bu alınmadı. Yani o vakti karar vardı ki hacimler vermirler buna karar. Ben o hemen o gizlere müraciye çeyredim. Dedim senlerin girirde hemen bir gaz alalı bu uşakla. Gör orada imkanlaştırıp uşağa icaz alabilirsen sen 5 günü icaz al. Gelsin evde anası apresi olan da çeyredersin. Dedi yakşı, yakşı, yakşı. Haradasın bayan 5-6 solardı. Ben ona birden müraciye çeyredim. O dedi ki, yok. Bilirsen Tersar'dan oğlu. Dedim bilmiyorum ne oldu onu. Dedi ki Tersar'da öyle bir işler olur ki açıma kardılası diyor. Sonra biz maraklandık da dedik dövle sırrıdır diye bir şeyden öğrenmeliyiz. Ama demedik sen de o evladın oradan. Akasya bizim evladını hemen geceden götürürler. Yalanlar. Keşfiyatçılar gelip, gece keşfiyatçılar gelip. Şimdi o evladım söhbetiyor. Değil hata biz öğrenmedik ki 2016 yılın muharebesi başlıyor. Bunlar bizi aşağı düşürdü. Bunlar bizsiz öyle bir muharebe eylemek istiyor. Biz de deyir, Nasim'le gittik. İştapta haber verdik ki kardeş biz de oğullarla dövüşmeye hazırız. Biz niye aşağı düşmeliyiz? Arkadaşlar bunları alalım, getirip aşağı getirirler. Aparın var kuşamın deyilen yerde, hans ki ceza verilen yerde. Bunların başına torba salıp, bunları o ki var çırpıp diyemişler ki şeydi. Yani burada düşmençilik şehveti var. Ne düşmençilik? Niye? Güya Ermenilerle temaslı olurlar kimlerse. Ne temaslı? Diğerdi Mehter Dalışı'na, her an birbirinin yüzüne baktı. Diğer neyse bu işte, diğer iki, diğer bizim başımıza tut. Ben özür istedim İlhan Bey. Valide Hanım zengeliyipti. Nasıl? Deyim benim sözüm var. İzazı benim ben Valide Hanım'ın koşumu efire. O sözüm desin. Valide Hanım'ın deysen internetine problem yarattılar. Valide Hanım'ın interneti işlemiyor. Şey Skype'ı. Ona göre de İzazı verin Skype'ıyla. Buyurun bacım. Efirdesiniz Valide Hanım. Salam, beni işitirsiniz Kurban Bey'im, yoksa... Sizi bütün dünya Azerbaycanlılar işitir. Ne oldu, niye sesle çastınız, niye mikrofonu söndürdünüz? Estağfurullah. Alo, alo. Buyurun, buyurun, efirdesiniz. Kurban Bey'im, düzdür, büyük bir yanlışlık döyür ama ben bunu demek... Deməliyəm, səsini eşitsə bütün xalq, qoy buradan deyim səsimi. Yəni, mən həmişə demişəm ki, bu yolda bir kəlmə də olsun, nə yalan, ya bəzək söhbətim heç vaxt olmayıb, olası da deyil. Mən bütün YouTube kanallarında da deyirəm, hələ bura gəlməmişdən qabaq da deyirəm. Şəxsən mənim özümə bir ana olaraq, nə Baybək Səmidli, nə İlqar Quruyev, nə onun köməkçisi Elçin Yunusov, heç bir kəs mənə oğlum haqqında sənə ya bu pulu verək, ya bu evi heç bir söz deyilməyibdir. Heç bir kəs mənə bir ana kimi qarşıma çıxırsa deyilməyib. Amma qaynıma xod tapıb generallar səviyyəsində. Yüksək, laf yüksək. Yəni mən heç onu bilmirəm kimlərdir. Demişlər ki, maaşın 800 manat anasının adına kəsək. Ev verək,
məsələn, bunlara 15-20 min verilir, sizə ondan artıq pul verək. Belə təkliflər olunubdur. Amma mənə yox. Mən bunu heç vaxt, hər yerdə deyirəm bu sözü. Burada yenə də deyim. Mən bir ananın balasından heç kəs pazarlıq edə bilməz. Hələ o da qala mənim bütün həyatımın mənası olan, hamısı bilə-bilə. Onların heç biri bir dəfə mənim qarşıma çıxıb bu sözü mənə deməyiblər. Mən də onlara demişəm ki, heç bir kəs özüm ağırlıqda qızıl da versə, milyonlar, trilyonlar da verəsə olsalar, mən balamın qanını satmayacağım. Çıxışlarımda da demişəm, qəbsa çıxış bəlkə də baxmasız, baxmamasız bilmirəm. Heç bir kəs cəhd edə bilməz mənim balamın qanını satın almağa ala bilməz. Mən bunu demişəm həmişə, məni ölümlə də təhdid edirəm, bunu da demişəm. Hətta o, mən o söz deyən adamı səsəlini də saxlayıram ki, bacı, qurbanın oğlum, gəlmə, bax belə deyib, məni öz bacısı qədər, yəni sizə deyim ki, doğma bacısı qədər xətrim insandır o yuxarıda, yəni. Bacı, qurbanın oğlum, gəlmə, səni asfalta deyirlər, birinə verib asfalta yapışdıracaq. Demişəm ki, elə mən onu istəyirəm, mən yaşamaq istəmirəm. Mən bugün də deyirəm ki, mən yaşamıram, oğlumun haqqını almaq üçün nəfəs alıram. İmeli, yəni mən Babə Köylüfdəyinin arxasını heç vaxt fikirəm söz demərəm. Ya bir kəsin olanı nədirsə düzünü deyirəm. Mənə heç bir kəs qarşıma çıxıb heç bir şey təklif eləməyiblər. İmeli, özüm. Mən eşitdim mi, qurban müəllim? Sizi hamı eşidir. Hə, yəni mən demirəm, o gələrə mən həmişə görürsünüz, demişəm ki, onlar iki balayla neyə bilərdilər ki, hansı kirələrdə yaşayır, mən onları qınamıram. Amma düz danışmağı, nədirsə olanı dəqiq danışmağın tərəfdarıyam həmişə. Burada nə səhv deyildi? Bəli. Səhv nə deyildi? Mən sizi biraz yaxşı işlə bilmədim. Səhv nə deyildi deyirəm, nə? Səhv deyildi ki, siz... Hə, orada siz, Xavər xanım dedi ki, siz, İlham bəy sual verdi ki, kimlərə təklif olundu sizdən başqa bu pullar? Orada Xavər xanım dedi ki, yəni rəvaniyə də, yeganiyə də, valda xalakirin özlərinə də, özünə də, yox, mənə heç kəs onlar mənə pul təklif etməyir, mənim özümə qarşı olunmur. Yəni bunu deyirəm. Aydın, təşəkkürlər. Başqa sözü yoxdur Vazib? Yox, elə onu demək istəyirəm, heç bir vaxtı mənə onların heç biri bir nəfər qarşıma çıxıb bu pulu 100 min verirəm, 50 min verirəm, heç birə 10 min verirəm, 5 min verirəm. Bu söhbətlər olmuyub, mənə heç bir pazarlıq eləməyib. Təşəkkürlər. Hər halda Xabər xanım o sözü heç bir pis bir niyyətlə demədi. Görünür ki, o fikirləşib ki, ona təklif olursa da mən hamıya təklif olurum. Burada elə bir qeyri-adi şey yoxdur. İkincisi, sizin zərəsəymiş kimi dövlətdən və oğlunuzu öldürən o binamus adamlardan kompensasiya almaq hüququnuz var. Bu, övladın qanını satmaq anlamına gəlməz. Təşəkkürlər, çox sağ olun. Çox təəssüf, çox təəssüf. Qurbanışlarım imkan verilmələr ki, biz danışaq. Deyil, bizim nə ilə gəldi? Başımızı suya soxurlar, işkəncələr verirlər, toka verirlər. Ki, siz deyin ki, biz belə hərəkət eləmişik. Nə isə? Niyə erməniyə güllaq? Belə ki, Erməniyə güllatanı... Yox, konkret necə oldu bə məhkəmə oldu? Valla, biz də araşdırdıq ki, nədir nə diyor? Ya bu 200 bat pul alıb kimdənsə, Asiyadan alıb kimdən alıb. Ha. Deyə, bax, indi duramda özünüz görəsin. O kredit götürmüşdü, həmin kreditini... Yox, bu, bir dəqiqə, Seymur, bu... Burada dövlətə xəyanət maddəsi var. Bəli, bəli. Bu dövlətə xəyanət maddəsini necə verilir? Amma bu verdiyiniz sənəddə müşfiqə dövlətə xəyanət verilir. Nədə günahlandırdılar ki? Valla onlar yaxşı bilir. Bizim başımız çıxmaz hüquq şeyində məsələlər. Maraqlanmadınız uşağımıza necə oldu 16 il iş verdilər? Maraqlandıq, heç bizə bir deyən oldu ki. Qeyri-qanuni Şəfaət İmranov, həmin prokurorun mavini Şəfaət İmranov qeyri-qanuni içində qapardı bir yerdə. Mənim evladıma demişdin, Sarkisyanla da söhbət edirdim. Mənim oğlu evladım gülüb. Deyvə kişi, mənim Ali Başkomandanım dövlət səviyyəsində Sarkisyanla söhbət eləmir. Mən kim idim ki, Sarkisyanla söhbət eləmişəmsə, bu da mənim deyil telefonum. Bax, bu telefonum, mənim bu telefonum. Arayın, araşdırın, nə danışıqlarım olur, o söhbəti eləyək. Uşağımıza nə işgəncəsi vermişlər? Bədənində hansı xəsarətlər var idi? Gördünüz mü siz o xəsarətlər? Burnum qırıqlar. Ər barmağın qırıqlar, əx barmağın qırıqlar. Olmazın 8-9 gün komada olur mənim oğlum. 9 gün komada olur, onu təsdiqləyən şahitlər var. Kimlər işgəncə verirdi? Mən də sizə söz verirdim, narazıq. Kimə təsən o? Babək. Babək səmitli. Bunlar hamısı
Giyas Abbasov, bunlar da hamı içindeydi. Aydın. Sözlerine tarif. Bir dakika Semir, anası da danışar. Bir dakika. Ha, buyurun ana, söz sizde. Bilirsen beni ne yandırır. Ben zulümle uşağım de. Pamuklularda bu atası muharebed oldu. 92-93. Yıllardan. 92 yeten. Muharebed oldu. O muharebede olana ben onu pamukların arasında sakladım. İlk de onu sürtüyü yapar yiyirdi. Pamuk yığıp onu saklayırdım. Bir yumurtanı iki yere bölüp iki uşağa verirdim. Ben ile zulümle uşağı sakladım. Bu 16. ilde de avqustun 23'ünde bu dəqiq yadımdadır. Bu İlham Əliyev gene səfərbərlik eləyəndə bu uşaq Şamaxda okuyurdu. Dövlət imtihanı verəndə get bizdən gizlin yazır ora. Ora yazır. Çox vətənpərvər oğlan idi. Həddən artıq vətənpərvər. Elə məni yandıran oldu. Hə, bu uşaq getdi. Aha. Bu uşaq getdi ora. Qəşək təzad eləyirdi. Sürüş də eləyirdi. Xidmətin eləyirdi. Bu aprel döyüşündə də orada oldu, Ağdamda. Çox güclü. Ağdamda olanda mən də getdim. Ağdamda Quzanlı cəmaatı bilirdi mənim çığırdığımı, nə vəziyyətdə. Mənim balam başına odlar töküləndə, yerə batanda Hikmət hardı idi. Babək hardı idi. Hamısı qaçıb daldalıqda balaların gizləmişdi. Ailələrin gizləmişdi. Amma bu vətənpərdar oğlanın kəsküsün balaları qalıqda idi. İndi də kəsküsün balalardır. Gedib ölənlər. Gör bir imkanının balasının biri. Ya şəhid olub, ya bir qolu kəsilən var. Yox, yoxdur. Nəyə görə mən İlham Əliyevə sual verirəm? Nəyə görə mənim uşağımın günahı nə idi ki? Gedir döyüş, aprel döyüşündə canını, qanını, mən zülümlə uşaq saxlayam. Böyüdəm 2017-ci ildə Babək Səmətli kimi, ondan sonra Hikmət Həsənov, Qiyas Abbasov, Temur Məmmədov, Xanlar Vəliyev, Şəfayət İmranov, ondan sonra Ülvi Əhmədov, o biri müstəntiqin adı nədir? Emin Vəliyev. Emin Vəliyev, Vətən Əliyev, Hümmət Məmmədov. Hümmət Məmmədov. Bunlar qurğunu qurdular. Bütün Azərbaycanın döyüşən oğlanlarını yığdılar içəri, işgəncələdilər. Bu oğlanlar döyüşmüşdü. Ona görə heylələdilər bizim evlatlarımızı. Nəyə görə? Subutu deyirəm, dəlili subutu gətir qoy qavağıma. Mən heylə oğlum dalınca getmərəm. Şahin gözüm var, şarlarım var. Hamısı var da, gətir qoy qavağına. Mən gedib prezident aparatın qabağında çıxırında deyirlər İlham Əliyev eşidir. İlham Əliyev, mənə niyə cavab vermirsən ki? Mən sual sual verirəm. Mənim balamı niyə tutmuşsunuz? Mənim balam vəzifə istəmirdi. Ondan sonra sizdən nətə deyim? Torpaq istəmirdi, bir şey istəmirdi. Getdi döyüşdü də, pis elədi, səhv elədi. Biz anaların günahıdır çəkdi ki, mənim uşağımın nəyə ki var idi sən gəldə? Bugünkü gündə, 2017-ci ildə mənim evladımı aparıb soxmuşsunuz içəri. Balasına tam arzı, sizin də balanıza tam arzı qalın. Sizi də balanızdan çəkin. Bax, o uşaq ki, çığırır, ata, ata. Bala oradan çığırır, ata oradan çığırır. Getdim Babəkin yanına, dedim ki, mənim uşağım, ödümdən apres olmuşdum mən. O, elə bir ki, məni apardı apresə, mədəmdə yırtıq oldu. Yırtıq olduğuna görə, dedi ki, bir həftədən sonra, mən dedim, ay oğlu, Şənbə Bazar onsuz icazə verirlər, gəlirsən. Onda gələrsən. Mən də bunu dedim ki, qoy ikinci gün o gəlsin, rahatı orada. Ermənin ağzında da fikir mənim yanımda qalmasın. Gör məni atdı stolun üstündə. Apresdə. O vətən dedi getdi. Heylə oğul. Vətəni məndən çox istədi. O oğul nə ayıra bilər? Deyin də mən İlham Əliyevə sual verirəm. Nə ayıra bilər bu oğul? Niyə bir dəfə bir ananı qəbul eləmirsən? Bəs sənə nədən ötənə seçmişəm? Nədən ötənə? Mənim tək qorxacılıqlı yerim yoxdur. Mənim evladımı aparı salmışsınız. Mənim başımı, dağların başı ağarılır. Mənim ürəyim də ağardı bu dəqiqə evladdan ötənə. Ay, baba, sən bizi kim idi? Qoy sözümü kəsmə. Danışın. Yanıram, dərdimə şərik olan yoxdur. Biz anaların dərdini... Buradan getdim, dedi ki, sən uşağın siyahıda diyor, Babək Səmətli. Getdi, açıq qapıydı. Bahardı, Bahar Quliyev, bir də yoldaşı. Altay Quliyev. Getdi qapıya gedəndə onlar kimdilər? Onlar da Natiq Quliyevin zadıdır. Anası ilə atası idi. İki. Deməli getdi onun zadına 50 nəfər soldatı tökdü Babəklə Hikmət bizim üstümüzə. Harda? Zadda korpusda. Bərdənin korpusunda. Bizi sürtlədilər. Vay niyə nətər tutu edilərsə. Dedim biz açıq qapıdır. Sözümüzü demək gəlmişik. Hikmət Həsənov var. Hikmət Həsənov balasından çəkdi. Bu əgər bir dənə sual verirəm prezidentimə. Əgər belə bir iş var idi, Hikmət niyə getmədi? Xanlar Vəliyev niyə getmədi? Şafayət İmranov niyə getmədi? Ülvi Əhmədov niyə getmədi? Ondan sonra
Kim, Babək niyə getmədi? Ondan sonra Temur Məmmədov niyə getmədi? Onları niyə tutulmadı? Bunlar niyə ancaq ümumili, kəşküçülün balalarına oyun oynadılar, apardılar, saldılar. Niyə sən demədin ki, anam ağladım, da mənlə üzr istəyirəm Azərbaycan xalqından. Sən sahəndə belə bir hadisə olmuşdu. Sən maniyə xəbər vermirdin. Cəmatın balasını yığıb, hamısını batırıb qırdın. Niyə öldürürdün? İşgəncə ilə niyə öldürürdün? Hı? Mən Babəkin yanına gedəndə telefona zəng gəldi ki, udqumuna vurduq, öldüdük. Hələ də yadımdan çıxmır. Mən də dedim, kimin udqumuna vurduğunu? Dedi ki, Heylə Demiriyə. Dedi, demən ki, ürək çatışmamazlığı. Birinə ürək çatışmamazlığı verir. Birinə böyrək çatışmamazlığı verilir. Hamısı. Getdim Babəkin, təzdən yenə Babəkin yanına getdim. Dedi, sənin heç prezident İlham Əliyev də buna əli girə bilməz. Kimin əli girə bilər bu işə? Ola hazır dövlətə. Nəyə əli girə bilər? Bizim uşaqları boşlamağa İlham Əliyevin əli girə bilməz. Və kimin əli girəcək bəs bu uşaqlara? Hı? Mən prezident seçmişəm. Nədən ödəni seçmişəm? Bugünkü gündə dərdimi deməyə seçmişəm. Həmən uşağı o vaxtı 94-cü ildə Ulu Heydər Əliyev seçiləndə onu qoltuğuma vurub, indi icra hakimiyyəti delir. Rəkonluqda gedib səs vermişəm. Nədən ötəni səs vermişəm? Bəs bu Babək Səmidli sizə deyəndə ki, bu bu törətdikləri cinayətə heç ölkənin prezidenti qarışa bilməz, girişə bilməz. Soruşdunuz ki, necə yəni bu ölkənin sahibi? Yox, deyir, girə bilməz. Dedim, nəyə görə girə bilməz bu işə? İlham Əliyev bu işə. Hakimiyyətə biz baxdırıq eləyiz. Bunlar həqiqi harınlamışdı. Hikmət Həsənov harınlayıb. Hikmət Həsənov çöldə gəzə bilməz. Kimənə Həsənov da deyə bilmərəm, o qədər nervi keçirirəm, gözüm... Səbirli olun, başa düşdüm. İndi bir, bax, siz deyirsiniz, oğlumuz Müşfiq Əhmədliyə heç bir sübut, sənəd olmadan... Yox, sübut eləyə bilmədirəm. 16 il iş verib, aydın, müraciətinizi eləyin qısa. Yəqin ki, ölkə rəhbəri də işləyəcəkdir, Meylvan Əliyevə də işləyəcəkdir. Müraciətinizi eləyin qısa. Müraciətim budur ki, mənim günahsız evladım yatmasın orada. Hikmət Həsənov orada yatsın. Bizim tələbimiz odur ki. Mən neyinirəm ki, nə? Qaqa, qaqa. Tələbimiz odur. Allah canını sağ eləsin. 44 günlük müharibədən də Qarabağ torpaqlarımız alındı. Mən özüm Şuşa döyüşçüsü olmuşam. 91-92 illərin may ayın 6-sının 7-sini keçən gecəyə qədər Azərbaycanın bir qeyrətli namuslu oğlu kimi mən də qoşulmuşdum bu söhbətlərə. Getdim. Mən də vermişəm. Mən də vermişəm. Mənim nəslim, köküm də verib dövrətimizə. Aydın, o ana müraciət eləsin. Əyləşin ona, əyləşin. Əyləşin, bir neçə kəlmə son söz deyin. Son sözüm budur. Bilirsən nədir? Deyin, bax, bu körpə uşaq var, bax, körpə uşaq. Atasız qalmasın. Bunun gələcəyi var. Bunun hamı, həmməşə vəzifədə olmayacaq. Günahsız yerə niyə yatırdın? Niyə günahsız yerə yatakim? Günahkarlar çöldədir. Günahkarlar çöldədir, günahsızlar içəridədir. Bir belə cəmatın balalarını öldürüblər. Ola öldürənlər, Cabir Qəhrəmanov mənim uşağımın başına nətər vurubsa, o kimdir yəni? O da onların... Kəşfiyyatçı olur. Kəşfiyyatı elə bu ki... Elə həmin o cəza verənlərdən biri də olur. İndi bax, onlar açıb boşduyublar. Bunlar içəridə yatıb. Bunların əlində bir dənə... Niyə? Bu Şahin gözlərini, şarlarını gətirib, cəmatın Azərbaycan xalqının qabağında bunları eylam eləmədilər. Bax, mən onu istəyirəm. Niyə Azərbaycan xalqının qalanında eylama eləmədilər ki? Hə, bu uşaqlar bu hadisəni, nə hadisə edir? Maha kimdir ki, nə hadisə edə bilər? İlham Əliyevin atasının bir yaxşı sözü vardı. Deyirdi, dövlət iki şeydən sarsılır. Cinayətkarlar çöldə qalır, cinayət eləməyənlər cəza çəkir. Bunu özü deyirdi. İndi cinayət eləməyənlər cəza çəkir. Cinayət eləyənlər hansı çöllərdə gəzirlər. Nədir bunun səbəbi? Kim bunlara bir belə imkan yaradır ki, bunlar elə yetənə əxlası keçsin. Biz də bu dövlətin vətəndaşı deyirik. Vətənpərvərliyə qalsa, bizdən vətənpərvər olmayacaq ki. Canımızı qoymuşuq, dövlətimizdən ötəri. Gelə də qoymağa hazırıq. Oldu, oldu ayana, oldu. Minnətdarım, sağ olun. İlham bəy... Bəli. Efir vaxtımız bitir. İki dənə materialımız var. Bəlkə saxlayaq sabaha. Sabaha saxlayaq, bəli. Sabaha saxlayaq. Qurban bəy, mən qısa bu ailə ilə bağlı da, Müşfiqin ailəsi ilə bağlı da bir bayaq da biz Allah razı olsun göstərdiniz şeir. Müşfiq şairdir. Anasına, oradan anası görürsünüz də artıq əsəbləri də yerində deyil. Yazıq ana deyir ki, bələkdə olanda Müşfiq, iki uşaq aparılmış pambıqların arasında. Bilirsiniz də bu Aran rayonlarında pambıq, pambıqın arasında
it bələklə uşağı götürüb gedirmiş. Təsadüfən ana görüb ki, it uşağı aparır, bax bu Müşfiqi, gedib gətiribdir. Şair olub və anasına xəbər, birinci xəbər çıxanda anasına xəbər göndərib ki, ana, bu iki Müşfiq, 1.37-də o Müşfiqin talihi belə gətirdi. Bu bir talihdir, biz yaşayırıq. İndi də mən Müşfiqin talihi belə gətirib, yəni bu bir talihdir, yaşayırıq, təsəlli verib anasına. Amma qısa bir iki dəqiqəlik Müşfiqin bir şeiri də var. Onu da Qurban bəy oxuyum, bundan da verilişimizi inşallah yekunlaşdıraq. Buyurun, buyurun. Hamı sənə heyran olub, suyun dava dərman olub, ərənlərin qurban olub, can üstündə qurulub can, Azərbaycan, Azərbaycan. Nəğməli saat qoy köklənsin, şikəstələr hey səslənsin, şamanla tar bir dinlənsin, qoy oxsun şəbi hicran, Azərbaycan, Azərbaycan. Oğlum, qızım sənin barın, Qarabağım sənin yarın, əsir düşüb məzarların, şəhid ruhu istəyir qan, Azərbaycan, Azərbaycan. İnanıram mən dönüşə, tələsəyim biz görüşə, qalx millətim son döyüşə, Qarabağsız nədir insan, Azərbaycan, Azərbaycan. Erməniyə etibar yox, süfrəmizdə olanda tox, kürəklərə sancıbdır bir ox. Tutub bizə ağır divan, Azərbaycan, Azərbaycan. Qızın satan namus bilməz, pulla vallah namus gəlməz, yurt yarası heç silinməz. Üzə gülüb deyə haycan, inanma sən Azərbaycan. Qaçmaq olmaz ki qismətdən, ya Rəb qurtar bu töhmətdən. Etmədiyi cinayətdən, Müşfiq nədən gedir qurban? Azərbaycan, Azərbaycan. Salam möhtərəm sədir. Bunu sədrə, məhkəməyə baxan hakimə yazıb göndərib. Salam möhtərəm sədir. Bu şeirimi oxuyarsınız. Mənim necə qəlbə sahib olduğumu qiymətləndirərsiniz. Ürəyi hər gün vətən Qarabağla döyünən bir şərəfsizlik edə bilərmi? Canından çox sevdiyi vətəninə xəyanət edə bilərmi? Mənə bir cavab deyə bilərsinizmi xahiş edirəm? Mənim vicdanım rahatdır. Allahın qarşısında da, vətənin millətim qarşısında da. Çünki bir Allah şahiddir ki, mən vətənimə xəyanət etməmişəm. Heç zaman ağlımdan keçməyib və ya keçməyəcək də. Bax, bu olmuş ki, rəhmətlidir ki, atası ilə, anası ilə getdik, görüşdük, söhbətləşdik. Və Müşfiqin bir qeyradiliyi də ondadır ki, Qurban bəy, 3 yaşında bu uşaq əzan veribdir. 3 yaşında bu uşaq gedib məsciddə, yaxınlıqda yerləşən məsciddə əzan veribdir. Yəni, bax, belə bir mömin qardaşımız da bu günlərin etmədiyi cinayətə görə 16 il azadlıqdan məhrum eləmə cəzasına məhkum olubdur. Bu qədər. Bu qədər. Təşəkkürlər, sağ olun, çox sağ olun. Əzəm vətənlər, dəyərli dostlar, hörmətli xanım və bəylər, yazıqmış edə bilsin ki, onun haqqında hökmü çıxaran, o hakim adlanan gələnin nə ürəyi var, nə qəlbi var, heyvandan onun heç bir fərqi yoxdur. Sözün əsl mənasında heyvana bənzər hakimlərdir bunlar. Onlara yuxarıdan nə əmir verirlər, onu da icra eləyirlər. İtki bir şeydir, tut, tut, qap, qap, bıraq, bıraq, əmir qullarıdır. Çox təəssüf ki, Azərbaycanda müstəqil məhkəmə sistemi yoxdur, müstəqil hakim yoxdur, ona görə də bu günlədir. Əgər biz birləşib ədədə verib bu çirkəbin qarşısını almasaq, ala bilməsək, gələcəyimiz yoxdur. Ancaq mən qəti əminəm ki, biz birləşəcəyik, biz güclənəcəyik və biz sel kimi bütün bu zirzibili qabağımıza qatıb, çürüyüb tarixin zibirliyinə ata biləcəyik. Mən buna addım kimi, Allahım kimi inanıram. Siz de inanın, yeter ki birbirinizi sevin, birbirinizin qədrini bilin. Yeter ki dəfələrlə dediyim kimi birbirinizə müharibədə səngər yoldaş kimi baxasınız. Qadınlarımıza, bacılarımıza müharibədə şəfqət bacısı kimi baxasınız. Onda birbirinizin qədrini bilərsiniz. Gecəniz xeyrə qalsın. Sabah saat 21:00-da görüşmə ümidi ilə. Sağlıqla qalın.